Çok hoş gördük hürmetli izleyiciler. Bugünkü bizim konferansımıza. Konferansımızın mevzusu Güney Azerbaycan'da milli uyanışa etkisi olmuş. Milli uyanışta her hansı bir rolü olmuş aydınlarımıza demeli hasır olunan bir konferanstır. Onların faaliyetinin öneminden danışacağız. Onların kişiliğini, onların şahsiyetini anlatacağız. Yaradıcılığını ve her hansı bir faaliyetinden danışacağız. Uzmanlar buradaki onların faaliyetini öğrenipler, izleyipler, inceleyipler, onlar danışacaklar. Ama ilk önce demeli mən istərdim ki, dünən bizim deməli İran İslam Respublikasında olan Büyükelçiliyimizdeki bir faciə baş vermişdir, terror baş vermişdir və elçiliyimizin əməkdaşı, Təhlükəsizlik Başkanı şəhid olmuşdur. Onun anısına bir dəqiqəlik sükutla onu yad edək və yaralanlara deməli Allah'tan şifa dileyek. Ailesine, şehit olanın ailesine buradan birlikte tüm Allah'tan rahmet dileyerek, onlara sabır dileyerek. Yine öz demeli Azerbaycan'ın yolunda daha bir değerli evladımızı itirdik. Allah rahmet eylesin. Bir de gelişecek. Program üzere. İlk önce ben sözü vermek isterdim Eldar Mehmetzade Sadık Bey'e. Tehran'dan bize koşulmuştur. Kendisi Profesör Doktor Hüseyin Düzgün adını tanım. Daha çok Hüseyin Düzgün tekalüsüyle tanınmış, şair kimi tanınmış ama büyük alim, büyük Türkoğlu alimin ikinci evladı, ikinci oğlu. Eldar Bey bilgi yönetimi bölümü üzere doktora işini görmüştür. Doktora derecesi sahibidir. Ve Nami Sadık adında Farsça, Türkçe, İngilizce dergi çıkarırlar onlar. Onun derginin sahibidir, baş redaktörüdür, hem de baş yazarıdır. Hem de Qələmi Sadık adlı kitap yayın evi vardır. İndiyə qədər 10 kitab buraxılıbdır həmin yayın evində və hamısı da Türkçə nəşr olunmuşdur. Bu da göstərir ki, evladı layiqincə atasının yolunu gedir. Çünki bilirsiniz ki, müstəqil olmayan bir yerdə İran rejiminin altında Türkçə dərgi çıxarmaq, Türkçə kitablar çıxarmaq, mədəniyyətimizi, dilimizi yaşatmaq büyük fədakarlıq tələb edir, canını riske atmaq tələb deməkdir və bu bizim deməli bir növ bir qəhrəmanlıqdır. Buyurun, Eldar Bey, söz sizindir. Selam deyirəm, sağ olun, çok teşekkür ederim. Saadet Hanım bu gece, bu akşam beni çağırdılar ve sizin bu yığıntınıza ve verilişlerinizde iştirak edin. Hürmetli dostlarım, Cənab Doktor Rıza Heyət, Əlirza Ərdəbilli, Kamilə Hanım ve başkalara selam deyirəm. Benim məruzəm bildiğiniz gibi atam Profesör Rəhmətlik Doktor Hüseyin Mühəmmədzadə Sədiq Hüseyin Düzgünə raci olacaq. Bu məruzəni mən bir də Türk Dünyası Sempozyumda Türkiyədə Ərzincanda sundum. İndi burada onu sizlərə sunacağım. Vurğunu yox düzgünün, əyrisi yox düzgünün, yüzlər yıldız pay kalmış Ustad Hüseyin Düzgünün. Profesör Doktor Düzgün hayatını İranda Türk dili kültürü və ədəbiyyatın özəlliklə də Azərbaycan türkçəsinin tanıtımına adadı. Çocukluğumdan bəri sevgisinə və bağlılığına bu şəkildə tanık oldum. Hədəflərinə
ulaşmak için her türlü sınırı aştı ancak ideallerini ve inançlarını korudu ve onları ihlal etmedi. İran başta olmak üzere Azerbaycan halkının ana dilinde eğitim görmesi için çok çaba sarf etti. Babam İran'da Türk dili ve edebiyatının eğitimini bir fırsat olarak değerlendirirdi. Bu konuya bilimsel refaha, ardında da ekonomik ve halkın refahına neden olacak bir fırsat gibi açıklardı. Doktor Hüseyin Muhammedzade Sadık halkının acıyan yarasıydı. Kendisi söylediğine göre, halkımın acıyan yarasıyım ben, el koy nebzime gör neresiyim ben, parçalanmış kalbin parasıyım ben, her dona girsem de yine düzgünem, bu adıyla hakkım vardır, öğünem. Babam Azerbaycan halkını, gerçekliği, tarihi, kültürü ve diliyle tanıştırdı ve İran'da Türk dilinin yok olmasına izin vermedi. Ona İran Türklerinin atası dersek doğru söylenmişiz demektir. Kalemi ve yarattığı pek çok eserlerle Azerbaycan halkına ana vatanı ait olan Türk kültürünü, dilini ve edebiyatını tanıttırmıştır. Bu maruzede Türk dili ve edebiyatını korumak, yaygınlaştırmak ve öğretmek yönünde babam yaptığı ilmi faaliyetlerini bildirmek niyetindeyim. Babamın çalışmalarını dört grupa ayırdım. Yazma, düzeltme, tercüme ve tanıtım yazıları, gazetecilik ve eğitim. Hüseyin Düzgün 25-7-1945'te Tebriz etrafındaki Aynalı Dağı'nın eteğinde bulunan Surhab mahallesinde doğdu. Babası Rabi'u'ş-Şer'iyye kitabı yazarı olan Mir Ali Surhabi'nin törünü annesi Erdebil hanlarından ve Meşrutiyet devrinin en berceste devrimcilerinden olan Abbas Kulhan'dır. Annesi onun için Hüseyin ismini uygun görmüş, Kur'an, felsefe, fik gibi ilk medrese eğitimini dedesi Abbas Kulhan ve Tebriz'in en büyük alimlerinden almış. 8 yaşlarındayken mahallenin okuma yazma bilmeyenlerine eğitim vermeye ve daha çocuk yaşlarından itibaren öğretmenliği başladı. Lisedeki edebiyat yeteneğinden dolayı ona şair lakabı vermişler. Daha çok genç yaşlarda kendisine ait geniş kütüphanesini kurmuştur. Tebriz Üniversitesi'nde Fars Edebiyatı bölümünde okumaya başlarken köylerde öğretmen olarak atanmıştır. Ders esnalarında çocuklara Azeri Türkçesi ile okuma yazmayı da öğretmeyinden dolayı Pehlevi döneminde onun için büyük sorunlar olmuştur. Samad Behrengi, Ali Rıza Oktay, Behruz Dehkani, Behruz Devletabadi ve Meftun Emini kimi edebiyatçılarla birlikte Adine adlı dergiyi yayınlamıştır. Fereşte-i Mitra ve İdi Mehrigan adlı ilk makalesini de o zaman yazmıştır. Türkçe yayınlanan bu dergi Pehlevi döneminde kendi ana dilinde yeniden canlandırma amacıyla gelişir. Bu dergi dışında o devirde yayınlanan dergilerde Dede Korkut Dastanları kimi makalelerini de yayınlarlar. Biraz kabağa gidelim. Babam rahmetli hocamız Yavuz Akpınar'ın öğrencisi olmuştur. O doktora derecesini İstanbul'dan almış. İran'a döndükten sonra tercüme, telif ve araştırmaları yanında İran'ın en büyük merkezlerinde eğitim vermeye başlar. İnkılap yolunda Yeni Yol aylık dergileri, ayrıca Sehend adlı haftalık ve son 3 yılda Name-i Sadık adlı 3 aylık Türkçe, İngilizce ve Farsça dillerinde olan dergileri yayınlar. Hocanın en büyük çalışmalarından Türkçe sözlük, Divan-ı Lugat-ı Türk, Farsça'ya çevirisi, Risale-i Dede Korkut, Nizami Gencevi'nin Türkçe şiirleri, Emir Alişir Nevai'nin
tam əsərlərinin düzəltməsi və yayınlanması, Əmir Mirza Mehdi Əsərabadinin Səngilah əsəri və Məhəmməd Füzulunin əsərlərinin təsihi tərcüməsi və nəşrini saya biləriz. Babam 2020 yılında Üzbəkistan Cumhuriyyəti Dostluq Medalyasını almış və aynı zamanda İran-Azərbaycan borusu tarafından mükəmmillik nişanı almışdır. 1985 yılında Adalet Bakanlığı tarafından Türkçe resmi tercüman olarak atanır. O hayatının sonuna kadar bir an olsun durmadan ortaya koyduğu 300'ü aşkın Farsça Türkçe eseriyle bir dalgıç gibi mana denizi olan Türk ve İran sahesindeki edebiyat çalışmalarına dalmaktan geri kalmadan inciler keşfetmiştir. Təəssüflə, sevgili babam 2 ay boyunca melanom kanserinden müstərib olduqdan sonra bu yıl 24 Ağustos tarihində vəfat etdi. Allah ona rəhmət etsin. Bir öğretmen kimi, Hüseyin Düzgün 1958 yılında girdiği Təbriz Öğretmen Yüksək Okulundan 1963 yılına məzun olur. 1972 yılına kadar Təbriz, Ərdəbil və Meşkin şəhərdə ədəbiyyat öyrətmənliyi yapır. İyi bir eğitimçi olan Düzgün bir taraftan gazetəçilik, tərcümanlıq, araşdırmaçılıq yaparken diğer taraftan məsləyini özel dərslə vererek devam edir. İran-Türk gənclərinin Türkçe öyrənimi için bənzərsiz çalışmalar yapır. Tahran, Urumiya, İsfahan ve Həmədan Üniversitelerində açılan Türk Dil ve Ədəbiyyatı kurslarında görev alır. O, binlerce İran Türkünün Türkçe eğitim almasına vesile olduğu gibi verdiği seminerler, sunduğu bildiriler, yaptığı konuşmalar ve söhbətlerle binlerce gəncin bilginlənməsinə, milli şuuru kazanmasına sağlamıştır. Saygıdeğerli hocam Doktor Ali Kafkasyalı babamın gazetecilik faaliyetlerini şöyle anlatıyor. Hüseyin Düzgün İran Türklerinin en aktif gazeteci ve yazarlarından biridir. O daha İran İslam Devrimi'nin ilk günlerindeki Yoldaş dergisini çıkararak İran Türklerinin dil ve edebiyatlarının hürriyeti için mücadeleye başlamıştır. Babamın her eserinden sadece bir dakika bahsetmek istesem 5 saatten fazla sürecektir. Bu nedenle bu kısa süre içinde bu konuda bahsetmek niyetim yoktur. Ancak o eserlerinin yalnız adlarını, bazılarının adlarını burada sizlere söylerim. Sayalar, Eski Nəğmələr, Gözellik ve Gerçeklik Ozanı Vaqif, Eski Yazılı Mətin Dədə Qorqud, Aşıqlar, Tilki Masalları, Kəl Masalları, Azərbaycanda İranca Diyalektlər ve Türkçəmiz, Çocuk Masalları, Çilmaydan Masalı, Ahınzadənin Farsca Məqalələri Çevrisi, Ahınzadənin Fəlsəfə Məqalələri, Tərbiyyəti Məqalələri, Rindu Zahid, Nəsimi Drami, Mirza Təbrizinin Oyunları, Azərbaycan folkloru ilə ilgili 7 məqalə, Həbib Sahirin Yeni Şerləri, Türkçə və Farsça əsəri, Nizaminin Yaşamı və Yaratıcılığı, Hakani Şirvani, Azərbaycanın Böyük Ozanı Nizami, Arzı və Qəmbər, Topal Teymur və Kafkaziya, Küçük Şehirlər, Səməd Behrəngi Mənzuməsi, Məcmuə, Uçqun Daxma, Bakı Lövhələri, Günəşli Vətən Yaddaşları, Mevlananın Türkçə Şehirləri, Azərbaycanın Şəhid Alimləri, Ferdosinin Yusufu Züleyhası, Sahibin Qəzəlləri, Füzulinin 40 Hədisi, Türk Dil ve Edebiyatı, Türkçe Yazı Kaydaları, Yurt Gəzəlləri, Anama Hediye, bunlar şiir məcmuası olur.
Təbriz yollarında Zəngan levhələri, Qaşqayı levhələri, Ərdəbil levhələri, Həkim Abdullah Zunuzunun fəlsəfəsi, Şeyh Məhəmməd Hiyabanının mənzuməsi, Qara Məcmuə, Divanı Lüğatı Türkün çevrisi, Füzulinin Türkçə, Farsça və Ərəbcə divanı, Nəbatinin Türkçə və Farsça divanı və çox başqa əsərlər. Hocanın yayınladığı dərgilər amma Hünər və İctima 1968-ci ildə Yoldaş dərgisi, Azadlıq dərgisi, İnqilab yolunda, Yeni yol, Türk bülteni, Səhən. Amma hocanın haqqında yayınlanan bəzi kitablar. Doktor Kərimi yazmış Halkımızın Acıyan Yarası Zəngan'da 1997-ci ildə. Ümid Niyayiş qardaşımız yazdığı Doktor Sədiq və Azərbaycan Kimliyi. Əmir Çehriqoşa yazdığı El Qayqısı. Babamın bilimsel müsahibələrini mən topladım və nəşr etdim. Düzgün və Karankuş. Yenə bunu Doktor Kərimi yazıb. Bir Orman Bir Dəniz. Təkrimi Ustad və Cəşnamiyə Doktor Sədiq adlı hocanın haqqında yayınladığı kitablardır. Onun şiir kolleksiyonları, Ərdəbil levhələri, Anama Hədiyə, Uçqun Dağma, Bakı levhələri, Təbriz yollarında, Zəngən levhələri, Şeyh Məhəmməd Xiyabanının dəstanı, Səməd Behrəngi şiir məcmuəsi, Qaşqayı levhələri, Küçük şiirlər və Yurt qəzəlləri. Amma onun bəzi nəşr olmamış əsərləri də vardır. Onlardan ən önəmliləri Qur'an-ı Kərimin Azəricə tam çevrisidir. Həbib Sahirin Türkçə şiirləridir, hələ nəşr olmamış. Nizami Gəncəvinin Türkçə şiirləridir. Kültürlər sosial vəsiyyətidir. Mövcud şəbüslərinin şiirləridir. Və yeni şiirlər ki, fırsat olduqda bunların həbsini nəşr etməyə çalışacağım. Amma babanın ölümü, halkım düzgünüm hani, onu yenidən tani, darda kalmış halk üçün payladı şirin cani. Hənuz 77 yaşında ikən vəfatı Türk dünyası için büyük bir kayıp oldu. Maalesef onun yokluğu hənuz baş edememişiz. Onun yokluğuyla hənuz baş edememişiz. Babama beyninə metastaz yapmış melanom kanseri təşhisi konudu. 2 aylık bir hastalık və uzun bir tedavi sürecinden sonra nə yazık ki bizi yalnız bıraktı və ölümsüz oldu. O əsərləriylə daima əbədi kalacaktır. O yeni hayatında daha çok tanınacak, əsərləri daha çok okunacaktır. Onun hakkında birçok kongre yapılacak ve onunla ilgili birçok məqala yazılacak. Hocamızın vatan ve yurda derin sevgi ve saygısı bizim edebiyatımızın necip hususiyetlerinden biridir. Vatan ve halka beslenen derin sevgi hissi Azerbaycan edebiyatının en eski dönemlerinden başlanıp bugüne kadar devam edip tamamlanan hislerden biridir. Sözlərimi bir bayatı ilə sona çatdıracağım. Şairə xanım Səhər Xiyavidən. Aranı düzü ağlar, türkümün sözü ağlar. Düzgünün köçməsindən Təbrizin gözü ağlar. Əzizim hara gitti, olmadı çarə gitti. Dilinin çəkdi dərdin, kalbində yara gitti. O aşık odasıydı, türkünün şeydasıydı. Bir halkı yetim koydu, halkının atasıydı. Azizin yarasızlar, bilmezler yarasızlar. Buradan düzgün gidenden, kalbimde yarasızlar. Karıştı gün ayımız, erşe çıktı ahımız. Hüseyin düzgün gidenden, hazan oldu yayımız. Səhər Xiyab. Çok teşekkür ederim. Məni dinlədiyinizə görə sağ olun. Sizə uğurlar arzulayıram. Sağ olun.
Değerli Eldar Bey, biz çok teşekkür ederiz. Bilirik ki size bu konuda danışmak çok çetindir. Babanızın kaybı yenidir. Başınız sağ olsun. Allah rahmet eylesin. Ağustos ayında kaybettik hocamızı, büyük alimimizi, Eyvah. büyük milli fealı. Acımız yenidir. Yolu davamlı olsun, yolu aharlı olsun. Size katılırım. Yani ki ustadımıza çoklu sayıda konferanslar hasıl olmalıdır. Onun adına ümit ederim ki Azerbaycan İlmi Akademiyası'nda şöbe açılmalıdır. Çünkü onun faaliyeti o kadar geniş, o kadar zengindir ki bütün Azerbaycan tarihini orada əks etdirmişdir. Yani Nəsimini bize anlatmıştır. İndi Azerbaycan'da Nəsiminin yubileyini keçirdiler. Onun kimi mən okumuşam, onun kimisi yoktur. Ve çoxları onun sözlerine, onun yolunu gedirlər. Vesaire ədiblərimizi o bize tanıtmıştır. Çünkü o hem de türkologdur. O qədim Türk dilini bilir, o qədim yazıları bilirdir ve onları Dede Qorqud zamanından beri bize anlatmıştır yani eserlerin hepsini. Ben bu konudan, bu mevzudan, bu mevzunu koyup başka mevzuya geçmesinden önce, hürmetli dinleyiciler, özüm de bir alave etmek isterdim ki, Profesör Hüseyin Məhmədzadə Sədiq, mədəni ictimai sahələrdə fəaliyyəti çok büyük olup, İmadəddin Nəsiminin Azerbaycan dili ve Fars dilindeki şiirlerini İranda nəşr edən Şəxs Məhz Hüseyin Düzgün olmuştur. O 2010-cu ildə Suriyaya səyahət edir ve bu səyahətdə Hələbə gedir ve Azerbaycan'ın yani mistik poeziyasının qədim şairi İmadəddin Nəsiminin məzarını ziyaret edir. Vəsf edilməyən hikmət ve zövqlə dolu Azerbaycan dilinde bir eser yaradır. Mühteşem bir eserdir. Hamınıza o eseri okumağı məsləhət görürüm, tövsiye ederim. Tüm hayal gücüyle geçmiş, indiki ve gelecek vəziyyətler arasında bir əlaqə qurur. Yani edebiyat baxımından büyük bir teknikdir bu. Həmin səfərdə baş veren macəralar əsasında Madəddin Nəsimi kimi insanlığı ve xeyirxahlığı düşüncesinde yani öz məcmuasını hazırlayır ve adını Hələb lövhələri koyur, nəşr etdirir. Hüseyin Düzgün özü de həmin insanlık ve xeyirxahlıq düşüncesi da olmuştur ve çok kövrə edir bu barədə. Əqidəsi həmin əqidədə edir. Qarabağ uşaqlarının yuvasız qaldıqlarını həmin kitabda anladır. Zülüm görmüş Fələstinli uşaqlara oxşadır. Orada yani onlara rast gəlir. Hələb'de Səlcuqlular qalasının ve Şam yaxınlığındakı Əl-Fəvdinin şəhərinin bu evsiz uşaqlara bir sığınacaq olduğundan bəhs edir və həmin uşaqların yuvasız qalmayıb bir sığınacaqları olduğundan ona sevinir. Hələb Lövhələri adlı kitabında Hüseyin Düzgün Hələb cənnətə dönsə yaddan çıxmaz Qarabağ deyir. Hələ o zaman, yəni müharibədən çox öncə idi, 2010-cu ildə. Size bir neçə sətrini oxuyacağım cəmsi, sonra özünüz həmin əsəri əldə edib oxuya bilərsiniz və işlədiyiniz sahələrdə də yəni öyrətməlisiniz sizə məsələn, təbliğ edə bilərsiniz. Bir qoca oturdu eyvan önündə, dünyanı, varlığı seyredən kimi. Bir yerə baxdı, o birdəki göyə ah çəkib, Qarabağ oxudu birdən. Bürüdü səsi Hələbin Türkmənlər məhəlləsində hər yeri, hər yeri. Şahə çəkdi qoca, göylərə sarı. Deyirdi ki, Hələb cənnətə dönsə yaddan çıxmaz Qarabağ. Bəli, çox böyük mütəfəkkirlərimiz olub. Onların bize verdiği tövhəsi danılmazdır. Milli oyanış elə belə olmamışdır, öz-özündən yaranmamışdır. Onlardan biri də böyük üstadımız, böyük alimmiş, həm türkoloq, həm də dünya üzrə böyük cərrah, böyük isim Cavad Heyətdir. Onun təkcə qardaşı oğlu olduğu üçündür, ailə üzvü olduğu üçün deyil, həm də onun yaradıcılığını dərindən öyrənmiş və sahiblənmiş, onun irsinə sahiblənmiş bir şəxsi bura dəvət etmişik, Rizə Məhəmməd Heyət. Buyurun, Rizə bəy, söz sizindir.
Çok teşekkür ederim Saadet Hanım. Öncelikle herkese saygıyla, sevgiyle selamlıyorum. Gobustan Aydınlar Ocağı'na da bu programı hazırladığı için ve beni de davet ettiği için çok teşekkür ederim. Sözlerime başlamadan önce Tehran'da Azerbaycan Büyükelçiliği'nde başveren terör hadisesinde şehit olan Orhan Askerov'a Allah'tan rahmet dileyelim. Azerbaycan'ın başı sağ olsun. Gerçekten çok acı bir hadise yaşadık. Azerbaycan aydınlarının milli uyanıştaki rolundan bahsederken aslında bizim şahsiyetlerimizin hamısının birlikte rolu, onun tesirinden danışmak lazım. Ama bunu da hayata geçirmek için elbette ki tek tek şahısları tanıtmak ve anlatmakta fayda var. Bana de düşen her zaman Doktor Cevat Heyetoğlu ve bundan da büyük bir şeref duyuyorum. Çünkü Saadet Hanım'ın da dediği gibi sadece kohumluk değil, ben onun talebesi olmuşum binlerce. Onun yanında çalışmışım. Ben aslında o yetiştirip varlık mektebinde yetiştiğim için de bunu her zaman büyük bir iftiharla diyorum. Doktor Cevat Heyeti tanımak için öncelikle heyet ailesinin Azerbaycan'da ve Türklük üzerindeki faaliyetleri ve rolundan kısaca bahsetmek lazım. Heyet ailesi yani heyet soyadını alan ilk defa alan Ali Heyet, Doktor Cevat Heyet'in atası. O da Mirza Tegi Han'ın oğlu. Mirza Tegi Han çok tanınmaz, bilinmez ama onunla ilgili de gelecekte ben bir yazı paylaşacağım. O da döneminin en aydın şahsiyetlerinden biri olup ve Kacar Şahzadelerinin Tebriz'deki muallimlerinden olup. Yani Kacar Şahzadelerini yetiştiren şahsiyetlerden olup. Oğlu Ali Heyet de yine aynı yoldan devam edip, o da bilirsiniz Kacar Şahzadesi Mehmet Esen Mirza'nın muallimi olup uzun müddet Tebriz'de ve Kacarların güvendiği şahsiyetlerden biri oldu. Hem siyasi anlamda hem de ilmi anlamda. Özünü çok tez yetiştiren ve ilmi seviyesini belli seviyeye yükselten Ali Heyet hem Necef'te tahsil alır hem İstanbul'da tahsil alır ve İstanbul'dan tahsil aldıktan sonra da İran'a gelir ve İttihat İslam Cemiyeti'nin Osmanlılarla beraber kurulur 1919'da. Bu İttihat İslam Cemiyeti son derece önemli bir cemiyetti. Çünkü onların amacı hem Türkiye'nin doğusunda hem Güney Azerbaycan bölgesinde kurulmakta olan İngiliz ve Rusların desteğiyle kurulmakta olan Hristiyan Ermeni Asori devletinin ortadan kalkması ve aslında onun kurulmasını engellemek için kurulan bir cemiyetiydi İttihad-ı İslam. İttihad-ı İslam'ın Osmanlı tarafının başkanı da yine Azerbaycan esirli bir paşaydı, Yusuf Ziya Paşa. Ve bu iki Azerbaycan Türk'ü bu cemiyeti kururlar ve faaliyete başlarlar. Ondan sonra Ali Heyet, bilirsiniz Kacar hükümetinin sonlarında meşrutiyet devrimi başlayır. Meşrutiyette de hürriyetçilerin yanında yer alır ve meşrutiyet fermanını Necef'ten Ahun Mirza Molla Kazım-ı Horasani'den alıp Tehran'a getiren heyetin başında olduğu için bir neçe defa yani bu heyetin başında olduğu için de heyet adıyla meşhur olur ve heyet soyadı da oradan gelir. Daha sonra Pehlevi rejimi kurulur. Pehlevi rejiminde modern hukuk uzmanı olmadığı için Rıza Şah o dönemin din alimlerinden, hukuk ilmini okumuş din alimlerinden istifade edir ve Ali Heyet de bir müddet hem Yargıtay Başkanı hem de Adliye Bakanı, Naziri olarak çalışır. Ali Heyet'in 9 uşağı var idi. Onlardan biri Cevat Heyet. Cevat Heyet'i
çok severdi çünkü Cavat Hayat diğer uşaklarından biraz farklı olarak Ali Hayat'ın büyük şahsiyetlerle oturduğu zamanlarda izin alıp onların yanında onları dinlermiş. Bunlardan mesela çünkü burada Türkiye'den de hocalarımız var. Mesela Fuat Köprülü ile Zeki Velidi Tovan'la görüşmelerinde biz Cevat Hiyat'ı da onların yanında görürüz genç yaşlarında. Cevat Hiyat Tehran'da Tıp Üniversitesi'ni kazanır. Ve üçüncü sınıftayken Türkiye-İran arasında bir anlaşmayla İran'dan ilk burslu öğrencilerin Türkiye'ye gönderilmesi kararı alınır. 100 nefereden çok bir grup. Cevat Heyeti de Ali Heyet oraya göndermek istiyor. Cevat Heyet'in de daha önceden tanıştığı bir dostu var. Hamit Nütkü. Hamit Nütkü de çok büyük bir alim olur sonraki illerde. Bunlar 100 neferlik bir grup Türkiye'ye gönderilecek. O zaman Beyrut Üniversitesi Fransızların kurduğu en meşhur tıp üniversitelerinden biridir ve Cevat Hayat'ın da arzusu gelip orada uzmanlık almak ve bunu atasına diyor ki atam ben aslında Beyrut'a gitmeyi düşünürdüm. Orada okumak isteyirdim, uzmanlık almak isteyirdim. Atası Ali Hayat diyor ki oğlum ben seni İstanbul'a sadece tıp öğrenmek için göndermiyorum. Ben İstanbul'a gönderirim ki sen orada dilimizi, kültürümüzü, tarihimizi de öğrenesin. Onu öğrendikten sonra istediğin ülkeye gidip uzmanlık alırsın. Hatta böyle bir cümlesi de var. Çok arzu ederdim ki ben seni Bakü'ye gönderirim. Ama ne yazık ki aramızda demir perde var ve o bugün mümkün değil. Bu dediklerim hamısı Cevat Hayat'ın yayınlanmış hatıra kitaplarında da var. Ve Cevat Hayat, Hamit Nütkü ve bir neçe nefer o zaman İstanbul'a gelirler. 1943, 44 yani İkinci Dünya Savaşı'nın daha bitmediği dönemde. Önce Ankara'ya gelirler, oradan İstanbul'a gelirler ve İstanbul'da gerçekten Cevat Hayat tıpla beraber Türkolojiyi, Türk dilini, kültürünü, edebiyatını, tarihini çok güzel bir şekilde öğrenmeye başlıyor. Ve orada özlerinden bir neçe sınıf üstte olan, daha sonra hoca olan büyük alim Muharrem Ergin hoca ile tanışır ve onlarla birlikte hareket eder. Ve Hamit Mütkü de yine aynı zamanda Cevat Hiyat'la beraber o da hukuk okuyor ama onunla beraber dilimizi, kültürümüzü, tarihimizi öğrendiler. Bu çok uzun bir süreçtir. Orada da çok ciddi hadiseler olur, çok ilginç olaylar olur. Ben onları geçirem. Bunlar eğitimlerini bitirdikten sonra nihayetinde dönürler Tehran'a ve Tehran'da her biri elbette İran'a diyeyim çünkü Hamit Nütkü Abadan'a gelir, Abadan şehrinde. Hoca olur, Cevat Hiyat Tehran'a gelir ve Tehran'da bir hastahanede çalışmaya başlayır. Ondan sonra her biri öz sahasında yani okudukları öz sahalarında çok büyük başarılar elde ediyorlar. Mesela Cevat Hiyat İran'da ilk açık kalp ameliyatını, böbrek köçürme ve başka ameliyatları gerçekleştirirken Hamit Nütkü'de İran'da ilk modern iletişim, komünikasyonun kurucusu olur, atası olur ve öz alanlarında çok büyük başarı görsen. Sonra bunlar tekrar Tehran'da bir araya gelirler ve o illerde o dönemin şairleri merhum Sehent, Sahir'ler bunlar testis görüşürler. Evlerde şiir mahfilleri düzenlerler. Azerbaycan'dan da o zaman Sovyetler Birliği zamanı sadece Profesör Rüstem Aliyev İran'a gelip gelebilirdi. O da Tehran'a gelir, bunlarla görüşür ve bunlara diyor ki siz niye Şehriyar'ı yalnız bırakmışsınız Tebriz'de? O başlayıp Farsça şiirler yazmaya. Sizin madem burada bu kadar güzel şiir mahfilleriniz var, onu da yanınıza al. O da sizinle beraber olsun.
Ki ondan sonra bilirsiniz o Sahend ile Şehriyar'ın yazışmaları olur Sahend diye ortaya çıkır. Cevat Hiyye Tebriz'e gelir ve Şehriyar'ı Tehran'a çağırır. 6 ay ailesiyle beraber öz evinde konağa verilir. Her gece, her akşam orada toplantılar düzenlerler. Ve 6 ay sonra, 6 aydan sonra da Şehriyar'a yine aynı küçede bir ev kiralarlar ki Şehriyar orada kalsın. Burada ilginç bir hatıra da Şehriyar'dan diyeyim. Çünkü başta dediğim gibi bunlar birbiriyle irtibatta olan hadiseler. Şehriyar Cevat Heyat Hoca'nın evinden konarken Şah'ın eşi, yoldaşı Ferah Diba bir mesaj gönderir Şehriyar'a ve ona diyor ki Ustad, biz size Tehran'da bir ev hediye edelim. Ve siz orada öz evinizde rahat yaşayın. Şehriyar bunu eşitir ve diyor ki lütfen benim selamımı çaktırın. Ve deyin ki ben burada çok rahatım, öz evimde kimim. Ama eğer bana bir yakşılık, bir muhabbet etmek isteyirlerse izin versinler benim Türkçe şiirlerim çap olsun. Ve bu mesajı aparır ama buna izin verir. Yani Türkçe şehirlerine izin verilir. Bu hadiseler 1979'a kadar devam ediyor. 1979'da Tehran'da bir Azerbaycan cemiyeti kurulur. Ve bu cemiyetin organı olarak bir dergi çıkartmak isteyirler. Cevat Heyer diyor ki ben zaten bir Türkçe dergi çıkartmak istiyorum. Bunu birlikte çıkarak. O sırada rahmetli Sehent vefat edir. Derginin ilk sayısı çıkmadan ve Cevat Hiyye derginin adını Sehent olarak önerir. Ancak Hamit Nitki bilir ki Sehent adıyla başka bir gazete veya dergi bir zaman çıkmış. Ama eğer isterseniz derginin adını Varlık koyar ki bizim uzun iller inkar olunmuş varlığımızın da bir göstergesi olur ve bu konuda anlaşırlar ve dergi Varlık olarak çıkıyor 1979'dan sonra. Ben Saadet Hanım süremi bilmiyorum ne kadar kaldı ne kadar kalmadı bir hatırlatırsanız. Buyurun, buyurun. Siz konunuzu bize oldu. O düşündüğünüz gibi takdim edin lütfen. Çok teşekkür ederim, çok sağ olun. Varlık nece yarandı? Birincisi Varlık bana göre bizim Güney Azerbaycan'da en azından son 100 yılın erzinde ekip çalışması olarak yani milli aydınlarımızın bir araya gelip ekip çalışması olarak uzun süreli, kesintisiz gördükleri en başarılı iştir. En güzel örnektir. Bu şahsen benim için büyük bir ders oldu o zamanlar ve eminim ki birçoklarıyla bu birlikte çalışma istediklerinde Varlık dergisinden örnek alınır. Çünkü Varlık dergisinin yazarlarının terkibine baktığımızda aslında çok farklı düşünceden olan insanlar var. Bunların içinde çoğu sol görüşlü ama aynı zamanda Azerbaycan'ı, Türklüğü seven, bu konuda çok güzel eserler ortaya koyan şahsiyetler var idi. Bir taraftan da derginin kurucusu Cevat Heyat'ta sol görüşe karşı bir adam ve bütün terbiyesi o yöndeydi. Dolayısıyla bunun devam etmeyeceği düşüncesi çok yaygındı, hakimdi o dönemlerde. Ama bunlar her şeyi bir kenara koyup bir karar alırlar ve derler ki bizim siyasi görüşümüz ne olursa olsun biz milletimizin ana dilinden mahrum olan halkımızın hizmetinde olacak ve sadece dilimiz, kültürümüz, edebiyatımız ve tarihimiz uğrunda halkımızı bilgilendirip ve bilinçlendirmeli. Ve bu yolda da hareket edirler ve bilirsiniz ki Varlık 1979'dan beri bir il hariç Doktor Cevat Hayat'ın vefat ettiği
ildi. Günümüze kadar devam ediyor. 2015'ten beri de Ankara'da çıkır varlık jurnalı. Cevat Yiğit'in devrimden sonraki hayatında artık tıbbın diyebilirim ki hayatının %50'si eğer cerrahlıksa %50'si Türkolojiye ayrılır. Ve son illerinde ise belki %90'ı Türkolojiye ayrılır ve %10'u cerrahlıkta kalır. Cerrahlık sahesini de cerrahlık uzmanlığını da aslında milli yönde işletmeye başlıyor. Bilirsiniz bir Karabağ, birinci Karabağ Savaşı'nda. O zaman Azerbaycan'da tıbbiye zayıftı, bugünkü gibi değildi. Ve Cevat Yiğit 150 Karabağ yaralısını Tehran'a, Tebriz'e, Erdebil'e getirir. Ve orada pulsuz bunlar ameliyat olurlar. Bazılarında da özü ameliyat edilir. Ve bunun dışında Türkoloji ile ilgili 7 cilt kitabı yayınlanır. Bunlardan biri Azerbaycan Edebiyat Tarihine bir bakış bu. 2 cilttedir. Türk dili ve lehçelerinin tarihi. Bunlar hem Türkiye'de hem Azerbaycan'da da yayınlanır. İki dilin mukayesetul lügatayn, Azerbaycan Şifahi Halk Edebiyatı, Edebiyat Şinaslık ve bir de bir felsefe kitabı var. Bertrand Russell'in Batı felsefesi, Garp felsefesinin hem tercümesi hem de tefsiri niteliğindedir. Çok sayıda belki 200'ün üzerinde tiple ilgili makalesi var ve yüzlerce de Türk dili ve edebiyatı ile ilgili makaleler var. Cevat Yiğit'i ben kısaca özetlemek istersem böyle diyebilirim ki Cevat Yiğit gerçekten bir Azerbaycan ve Türklük fedaisiydi. Burada onu yakından tanıyan insanlar var ve benim abartılı danışmadığımı görecekler. Gerçekten samimi bir insanıydı. Azerbaycan'ı ve Türklüğü her şeyden çok severdi. Sevdiği şahsiyetleri de soruştuğumuzda bakardık ki bu da yine bir ya Azerbaycan aydınıdır ya Türkiye'den bir şahsiyetimizdir. Türk dünyasının birleşmesini, Türk dünyasının meydana çıkmasını, güçlenmesini isteyen bir şahsiyetiydi ve kim harda olursa olsun eğer Türklüğe bir hizmeti varsa onu mutlak ve mutlak yanına almak isterdi. Onunla birlikte çalışmak isterdi. Çok danışmak olan, ben çok vaktinizi almak istemiyorum. Aslında daha önceden belirlenmiş bir toplantıdan ayrılarak buraya geldim. Ben çok özür istiyorum ki ayrılmak zorunda kalacağım. Ama eğer bu yazılırsa ben bütün buradaki danışıkları, çıkışları sonra dinleyeceğim. Ve benimle ilgili, yani konuşmamla ilgili, Cevat Hayat'la ilgili bir soru olursa da lütfen Saadet Hanım'a sorularınızı bildirin. Ben daha sonra onları bir şekilde cevaplamaya çalışacağım. Çok teşekkür ederim beni dinlediğiniz için. Çok teşekkür ederek değerli Rıza Bey, çok olgun mervuze oldu. Umarım suallar, marak çoktur ve değerli izleyicilerimiz onu ya benim ya direkt sizin mail vasıtanızda size ulaştırırlar. Bu programımız da sonra yayılacaktır, yani Facebook sayfamızda. Cevat Heyet'in de yaratıcılığı ve faaliyeti o kadar geniş, o kadar büyüktür ki onu da 5-10 dakika sığdırmak elbette ki çok çetindir. Yolu davamlı olsun, yolu axarlı olsun, ruhu şad olsun. Değerli izleyiciler, daha büyük bir ustadımızdan danışaq ve deməli, bu ustad, öncə ustadlarımızdan danışaq, onların çizdiği yoldan, millətindən aşılamaq istədiyi yollardan danışaq, mövzuları ortaya qoyaq və ondan sonra gündəmə gələk. Yəni, hörmətli Rıza bəy,
bugünkü vəziyyəti aydınlatacaq bizə, çünki o bu üzrə ekspertdir. Siyasi durumu və Güney Azərbaycanın istiqlalı üzrə bu ehtimal nə qədər böyükdür, onu bizə anlatacaqdır. Bizlər nə edə bilərik bir xalq olaraq, fərd olaraq, həm də Duman bəy, onun da görüşlərini alacaq, yəni onun da bir xaricdən baxışını və özü də milli fəaldır, bu üzrə bu işlərlə daha yaxından ilgilənir, onda başlarını alacaq. Amma ilk öncə daha böyük bir ustadımız, böyük bir tarixçimiz, doktor Zəkidabi deməli haqqında sizə bilgi vermək istərdim və o bilgini bizə məruzə edən şəxs Şərifə xanım Cəfəridir. Şərifə xanım Cəfəli Berlində yaşayır. 2017-ci ildən bəri Berlində yaşayır. Güneyimizdəndir, yəni Miyana şəhərində doğulmuşdur, orada böyümüşdür. Deməli, ədəbiyyat üzrə universitet oxumuşdur Zəncanda, sonra fəaliyyətini bu sahədə davam etdirmişdir. Yayın, kitab yayını vardır, şair kimi çox məşhurdur. Amma bilirsiniz ki, belə şəxsləri orada çox sıxışdırırlar və zindan həbsi ola bilər. Qızı ilə bərabər ölkəni tərk etmək, vətəni tərk etmək məcburiyyətində qalmışdır. Öncə Ankara'ya, sonra isə Almaniyaya gəlmişdir. Orada da yəni fəaliyyətini davam etdirir. Orada da Azərbaycan Kültür Dərnəyinin başkanıdır. Buyurun, Şərifə xanım, söz sizindir. Sonunda da əgər istəsəniz, doktor Zəkidabidən sonra bizə öz şeirlərinizdən bir parça ərmağan edin. Buyurun. Salam deyirəm mən də sizə, əziz Səadət xanım və dəyərli dostlar ki, məni eşidirsiniz. İlk öncə rəhmətli şəhidimiz Orxan Əsgərovun ruhu şad olsun deyə onu hürmətlə anıram. Ancaq söz burada böyük alim Profesor Zəhtabidən gedir. Alimlərimizin üçü də çox böyükdülər, əlbəttə ki, indi burada adları getdi. Və mənim iftiharlarımdan, qürurlarımdan biri də budur ki, mən bu ustadları yaxından görmüşəm, şagirdləri olmuşam. Özəlliklə də Dr. Sədiq Düzgünün universitetdə öyrəncisi olmuşam və ondan sonra ta İrandan çıxana qədər də məhzərində olmuşam, faydalanmışam və şagirdliyini eləmişəm. Dr. Zəhtabinin mən icazə istəyəcəyim üçün tanışmazı dostlarımız da çoxdur. Biraz hızlı şəkildə həyatını deyəm, çünki belə alimlərin elə o yaşadıqları həyatları dünya qədər sözdür və onların nə olduqlarını, kim olduqlarını, hekayəsini, həyat hekayələri göstərir və ondan sonra da Səadət xanım, mən elə Professor Zəhtabinin iki dənə olsa, hətta zamanımız çatsa üç dənə şeirlərindən ki, yayılmayıbdır, yəni bəzi dostların vəsiləsi ilə əlimə çatıbdı, ya internetdə vardı və hələ o əsərlərində yayılmayıb. Onlardan iki dənə oxumaq istərəm. Çünki mənim şeirim onların yanında, yəni özümə o cəsarəti verə bilmirəm. Sağ olasınız. Əmniyyətlə. Sağ olasınız. Ancaq rəhmətli Professor Məhəmməd Təqi Zəhtabi Şəmsi ilindən desək, 1302-ci miladi ilinə 1923-cü ildə Şəbistərdə dünyaya göz açdı. Ailəsi məşhur bir ailə idi, alim ailə, Çirişçi ailəsinə tanınırdı. İbtidai məktəbini elə Şəbistərdə olduğu yerdə qurtarır və ondan sonra Təbrizə gedir. Orta məktəbi, lisəni Təbrizdə bitirir. Və sonra da müəllimçilikdə tərbiyyət müəllim danışdırasında dərsinə davam edir. Dərsi də bitirəndən sonra, yəni müəllimçilik dövrəsini bitirəndən sonra da Təbrizdə yenə ibtidai mədrəsəsində, ibtidai məktəbində uşaqlara dərs verməyə başlayır. Ki, elə həm zaman, həm müəllimçiliklə bərabər ərəbi dilini Hacı Yusuf Şuarın yanında öyrənir
ve Fransa dilini de Təbrizdəki katoliklerin Fransa kurslarında şirkət edir ve Fransa dilini de öyrəşir. Ancaq Milli Təbrizdə, yani Azərbaycanda Milli Hükumət qurulandan sonra 1945-ci il olur. Rəhmətli Zehtabi orada ki Təbriz Universitesi quruldu Milli Hükumətin tərəfindən. Elə birinci öyrəncilərdəndir ki, birinci dövrəyə, yəni oraya qayıt olan girən öyrəncilərdəndir ki, Ədəbiyyat Fakültəsində Türk dil ədəbiyyatı oxumaq için üniversiteyə daxil oldu. Ancaq təəssüflə bilirik ki, Milli Hükumət yıxıldı, davam etdirilmədi və ondan sonra Üstad 2 il ondan sonra o zamanki Şurəvi deyilən Azərbaycana qaçaq yolu ilə getdi və orada da yenə Türk dilini və ədəbiyyatını, tarixini oxumaq, öyrənmək və təhqiq eləmək istədi. Ki təəssüflə gedəndən sonra Hizb-i Tudəçilər tərəfindən, yəni təəssüflə hər zaman bunlar çox zərər vurublar bizim alimlərimizə, özəlliklə də rəhmətli Profesor Zehtabiyə bahis olundu, o zaman tutuqlandı və 2 il zindan çəkməyə məruz qaldı ki, göndərildi Sibriyə və 3 il orada zindan çəkəndən sonra oradan da Doşənbə Tacikistanın paytaxtinə göndərildi. Və 3 il orada qalandan sonra, təbit bitəndən sonra yenə də Bakıya qayıtdı. Bakının universitəsində dil və ədəbiyyat o təhsilinə başladı. Və elə o zamandan da Bakıda xəbərşinası fakültəsində, danışçədəsində də heyət elminin üzviyyətinə qəbul olundu. Və elə orada da yenə ərəbi dilini tədrisini eləyirdi. 1960-cı ildə doktorasını, tezini difa edərək doktorluğunu aldı mədrəkini və elə o zamanda xanım Xavər Aslan da ki, xanım Aslan da, Xavər Aslan da özü dil və Azərbaycan dil və ədəbiyyatının təhqiqatçısıydı. Onunla evləndi və bu evlilikdən də bir oğlu, bir qızı oldu Babək və Azər adında. Təəssüflə o illər ki, Bakıda yaşayırdı, yenə də o zamanki Hizb-i Tudəçilər, ki, Fərqi Demokrat ilə də birləşmişdilər. Bunların bu bəzi xainlər tərəfindən səbəb oldu, sıxıntılı illər yaşayıbdı, şeirlərində, əsərində görürük ki, mən bitəndən sonra o şeirlərdən birisini oxuyacıyam, öz dilindən yazıbdı. Kitapları, əsərləri çap olmaq imkanı tapmadı, sonra məcbur oldu oradan Ərağa geçsin, Bağdada geçsin. Bağdatda türkü dilinin, yəni əski türkü dilini tədris eləməyə başladı, farsı dilini də tədris eləməyə başladı və elə Bağdat Üniversitesində də profesoru dərəcəsini almağa nail oldu. Ustad Ərəqda olanda dəfələrcə olduğu imkanı yarandığı qədər Almana və başqa ölkələrə səfər etməyə çalışdı. Yəni, elmi təhqiqlər için hər zaman təhqiq eləyirdi, hər zaman həyatın, yəni biz oxusaq görürük ki, heç bir zaman mütaliədən, təhqiqdən, Azərbaycan için, vətəni için çalışmadan durmayıbdı və hər zaman vətənə gəlsin istəyirdi, Azərbaycana, Güney Azərbaycana dönsün istəyirdi ki, İran inqilabı baş verəndən sonra bir sıra biraz açıqlıq, baskılar azaldı və o zaman Profesor Zehtabi Təbrizə gəldi. Təbrizdə universitəsində bir şaxə açdı, Azərbaycan Türkçəsi, dili və ədəbiyyatı. Orada ustadlığa dərsləməyə başladı türkü dilini və ərəbi dilini. Ki təəssüflə 2 il geçəndən sonra yenə də saxta ittihamlarla, yəni günahsız olduğu halda 4 il zindana məhkum olundu və zindandan azad olandan sonra da artıq hətta tədris eləməkdən də məhrum olundu.
Beləliklə, ustad yenə də sarsılmadı. Olduğu, anadan olduğu şəhəri Şəbistərə döndü və orada başladı təhqiqatlarına, yazmaqlarına və mütaliəsinə. Payızın son günlərində 1377 Şəmsi ilindən desək, qəmər ilindən də 1998-ci il olur ki, Almandan neçə gün olurdu, Almandan qayıtmışdı, təəssüflə həyatını dəyişdi, dəlili hər halda qəlb krizi dedilər, amma bu şübhəli bir ölümdür və çoxunluqla 90% hamı bilirik ki, təəssüflə ustadı öldürdülər. O zaman ki, İranda zənciri öldürmələr var idi, qətlilər var idi. O zaman da rəhmətli Profesor Zehtabini öz evində öldürmüşdülər. Çünki üstündə bədənində olan o yaralar, yəni gövərmələr, morlar tam şişəncələrin əsərini göstərdi təəssüflə. Və Allah rəhmət eləsin, mən çox getməyim ki, 75 yaşıydı dünyadan gedəndə və minlərcə öyrənci yetişdirdi. Minlərcə öyrəncidən əlavə düşüncələr yaydı bütün Türk dünyasına, özəlliklə də Azərbaycan gənclərinə bir oyanış, bir həqiqətən dirəniş hərəkatının, deyə bilirəm ki, böyük bir rolçusuydu. Allah rəhmət eləsin. Çox gözəl şairdilər, türkü şeirləri. Yəni, tün o qədər işləri vardı, o qədər yazıları vardı ki, təkcə şeir ilə tanımırıq, təkcə şair kimi tanımırıq. O halda ki, əgər sadəcə şair tanısaydıq, çox güclü və önəmli şairlərimizdən tarixdə biriydilər. Əsərlərindən bir ad aparım. İttihat yolu aylığı, ki aylıq idi, İttihat yolu adında Bəğdadda yayılırdı. Azərbaycan türkçəsinin nəhvi Təbrizdə çap olunmuşdu. Pərvanənin sərgüzəşti, ki Bəğdadda çap olunmuşdu. Bağban Eloğlu, bir Hüseyin Bağban, bir qəhrəman, yəni məşrutə qəhrəmanlarının ki o zaman zülmlə, sitəminlə mübarizəyə qalxmışdı. O zaman Hüseyin Bağban bir məşhur əfsanəvi qəhrəman idi. Ki, Profesor Zehtabi qəhrəmanlarımızı yaddan çıxartmamalıyıq və onları hər zaman qələmə çəkib canlandırmalıyıq deyə bu çox gözəl şeir əsərini də yazıblar ki, insan oxuyanda həqiqətən qürurlanır və həm də ruhu təzələnir. Çiriç əfsanəsi Bəğdadda yenə yazılıbdır. Bəz qalasında, Babəç qalası Berlində yazılıbdır. Bəxti yatmış Bəğdadda Ərç həftəliyi yenə də Berlində. Bu da Həsdiyə Nəsin farsçadır Bəğdadda. Şahların 2500 illik cinayətləri Bəğdadda yazılıb. Fars dilinin başqa dillərə görə üstünlüyü vardı, o da yenə Bəğdaddadır. Qəvaidül Farsiyyə Bəğdaddadır. Masir Azəri ədəbi dili Təbrizdə yayılıb. Elmul Muani, ki leksikoloji Təbrizdə yenə. Qoy olsun on, bu da Təbrizdə. Bağban Eloğlunu ancaq Təbrizdə təkmil eləyibdir. İran türklərinin əski tarixi iki cildi də ustadın çox önəmli əsərlərindəndir. Həqiqətən böyük bir sənədli bir əsərdir, tarixi bir əsərdir ki, bizlərin o itirdiyimiz tariximizi illəri ki, faşistlər tərəfindən silinməyə çalışmışdı. Onları çalışır ki, millətimizə, insanlarımıza desin. Və dillərin bağlılığı tərəfindən, əqrəbalıq tərəfindən də bunları ispat eləməyə çalışıbdır. Əliyağa Vahidin, Vahiddən olan xatirələrim adında kitabı yenə də Təbrizdə yayılıb. Sitarəçi Dərasmanı Fərəngi Azərbaycan Dirəxşid. Azərbaycan səmasında parlayan ulduz kitabı ustadımız bir ulduz kimi neydi ki, bunları yazmış, yaymışdır.
bu əsərləri yani özündən hər halda ömrünü qoyaraq bir şəm kimi əriyərək özünü milləti və varlığı üçün fəda etmişdir. Hər halda bu dediyim kimi danışmacı çoxdur, söz çoxdur. Bu alimlərin hər birisinə başqa təhtə bir konferans lazımdır həqiqətən. Mən Zəncan Üniversitesində olanda rəhmətli Profesor Zeytabiyə yenə də rəhmətlik Dühtür Sədiq tərəfindən ki, o zaman bizim ustadımız idi, biz ədəbiyyat öyrəncisiydik ədəbiyyat sahəsində. Bir üç günlük Ustad Şəhriyar adında həmayiş qoyulmuşdu. Yəni onun tərtib edəni elə Dühtür Sədiq idi və biz də onun öyrənciləri, bu həmayişin işləyənləri idik. Ki Profesor Zeytabi gəldi Zəncanda. Elə sanırım həmən ildi ki getdi Almana və gələndən sonra da dünyasını dəyişdi. Mən özüm yaxından gördüğüm ustadı, yəni dilinə tərifləmək çox çətindir. Həqiqətən bir işıq kimindir. O zaman özüm bunu özümə təbir elədim ki, elə bir qaranlığın içində cuman bir işıq kimindir ki, hər öyrəncilərlə bizlərlə oturmuşdu. Bir çox yox, bəlkə neçə saat bərabər olduq, ustaddan faydalandıq, çox aydınlaşdıq. Düzdür, mənim bəlkə Azərbaycan ədəbiyyatına, dilinə, varlığına yolumu açan əslində Profesor Dühtür Hüseyin Məmməzadədir, Hüseyin Düzgündür. Amma hər halda Profesor Zeytabi də onların təvəssütü ilə Zəncana gəlmişdi. Orada bir cirəbqə vurdu və neçələrcə indi mən tanıyıram öyrənciləri artıq elmi yolu tutdular və çalışdılar şu ustadın yolunu gedələr və eşitdim ki, hər yerdə belədir. Hətta indi Almaniyadayam, bu Almaniyadakı neçə dəfə gəlibdi bir inqilab fikri yaradıbdı, düşüncə. Yəni yaradıbdı. Hər yerdə, Təbrizdə də elə idi. Hələ əsərlərindən əlavə özü olan zaman. Ancaq mən dediyim kimi öz şeirlərində ustad özün anlatır. Özün fikrini, bütün Azərbaycana olan varlığını, eşqini fəda eləyibdir və bunu göstərir əsərlərində də. Mən öz dediyim kimi düşünürdüm ki, ustad həqiqətən nəyə bənzədə bilərəm? Bir işığa bənzədə bilərəm, bir qaranlığa cuman, yəni o zaman ki, artıq milli hərəkət yıxılıbdır, kitablarımız yandırılıbdır, əllərimizə türkü kitab çatılmır, bizi çalışırlar ki, öz varlığımızdan uzaq tutalar, sadəcə Fars və Farsın saxta tarixini, yəni təhrif olunmuş hüviyyəti bizə, tarixi bizə yedirdələr. Ondan sonra ki, Profesor Qeydir bir dünya qədər özü ilə varlıq gətirir. Özü bir varlıq idi, dünya idi və özü ilə gətirdiyi əsərləri də bir inqilab yaratdı həqiqətən. Və mən onda öz təbirimdə ki, öyrənci idim, deyirdim, bir dənə elə bir işıqdır. Tamamilə bir işıq fırtınası kimi gəldi. Və bu düşüncə yaratdığı bir ot kimi həqiqətən aydınlaşdırırdı ki, öz şeirində sonralarda bu əlimə çatan şeirlərində eyni təbiri, eyni öz dilindən eyni təbiri görəndən sonra hiss elədim ki, doğrudan da bir insan ki, hər bir zada eşqidir vətənə. Yəni iliklərinə qədər vətən eşqidir. Hayatı olduğu gündən öldüğü günə qədər bu insanın əlbəttə şey elə nə mən hər kəs görübdü bir işıq fırtınasıdır. Çünki cəhalətə İçinə daldı və onun içini yararaq insanlarımızı aydınlaşdırdı. Ruhu şad olsun ömür boyu. Mən neçə beyt oxuyum, üçün o bir şeylərindən oxumayan. Deyir ki, çünki qanadım o dayanan dəmdə bir anlıq, gördüm necə məhv oldu işıqlarda qaranlıq, yanmaqda bir çarə dedim, var mı həqiqət? Yanmaqda həqiqət sənə əfsanədir əlbət, amma mənə yox, çünki qaranlıqdan usandım. Odsuz ömürün qiblə mahal olduğun andım, atəş deyə getdim və nəhayət oda çatdım zülmət torunu,
nur ilə bir ləhzədə andım, bir dəmdə işıqlandı başım da, bədənim də, fikrimdən uzaqlaşmadı amma vətənim də, zülmətlərə qəlbimdə dərin nifrət oyandı, fikrim o qaranlıqları boğmaqda dayandı, cundum o da, açdım qolumu odlu həvəslə, ta bir qucağa ateş gətirdim, yurduma töhfə. Ancaq özü burada Mevlana deyib və başqa biz... alimlər ki, həq yolunu tutanlar, onlar deyərlər, tamamilə yanıb eşqin için kül olmaqdır və külündən də olmaqdır. Həqiqətən burada yəni başlanır ki, Profesor Zehtabi özün deyir ki, mən yandım və bu ateşi gördüm, ondan sonra mən həqiqət oldum varlığım için. Amma ustad bir dənə şeirini sevgisini istəyirəm bu şeirində özü yəni görsədir. O qədər eşqi var ki vətənə, vətənin suuna, havasına, ona şükranlığını, minnətdarlığı edir. Vətənə batan o zaman qara caynağı görür, zülməti görür və onunla mübarizə eləməyi özünə vəzifə görür. Yorulmamaq və varlığını qorumaq vəzifəsi. Bunlar hamısı ustadın rəhmətli Profesor Zehtabinin öz şeirlərində, əsərlərində elə özünü əks etdirir. Ancaq deyir, fərz et, burada Xızır qədər oldu həyatım. Fərz et, burada Xızır qədər oldu həyatım. Yəni, mən elə düşüncünən ki, ömür boyu yaşayacağım da Xızır qədər yaşayacağım. Hər fırtınadan fərz eləyək, onda nəcatım. Onlardan dünyada normal olan bəladan, qəzadan nəcat da tapa bildim. Ömrüm keçəcəkdir, tutalım hər yeni gündə, min toyda, düyündə. Yəni günüm, hər günüm xoş keçəcək. Axər məni bir gün udacaqdır qara torpaq. Bəs onda vətən qəlbinə batmış qara caynaq. Deyir, əlbəttə o zaman hər halda məni bu torpaq utacaqdır. Bəs onda vətənimin qəlbinə bu cin, bu zalimlər ki qonubdur, bunlar nə olacaqdır? Bəs varlığımın, mənliqimin xaliqi ellər, bəs gənc olub ən çimdiyim əfsanəvi göllər, ruhun, könülün, hisslərin dağiyəsi göllər. O qədər minnətdarlıq hissi duyur ki, xəlqinə, insanlarına, o çimdiyi göllərə, o güllərdən ki, ruhu, könlü hiss alıbdır, keyflənibdir, onlara minnətdarlıq duyur. Onlara da özünə vəzifə bilir ki, onların da boynunda vəzifəsi vardır, həqqini yerinə yetirə. Bəs onda suyun içdici mor güzcü bulaqlar, peyvəsdə bulutla öpüşən nazlı odağlar, çöllər, dərələr, yaşıl ətləsli yamaclar, qaqqıldaşı bən göydə süzən nazlı turaclar, azadlıq üçün çarpışan el, qan tökən insan, hətta göydə uçan toracları deyir. Dağlar, dərələr, güllər, onlara hamısına özünə bir vəzifə hiss edir. Onlara kim sahib çıxacaq? Onlar mənə verdiyi keyfi, vətənim olduğunun bəs onda kim onların həqqini yerinə yetəcək, onları qoruyacaqdır. Tərk etdici malqanə boyanmış ulu meydan. Burada bəllidir ki, işarə edir 21 Azərə ki, təəssüflə Pəhləvi əliylə yıxılandan sonra qan çölünə çevrildi Təbriz, Azərbaycan və oraya, oradan məcbur olub getmişdi. Onda deyir ki, tərk etdici malqanə boyanmış ulu meydan. Zəhmət anasından mədəniyyət doğulanlar, zəhmət anasından mədəniyyət doğuranlar, yəni onlar ki, zəhmət ilə o qaranlıqları sökə-sökə mədəniyyət doğururlar, insanlarımızı aydınladırlar, varlığımıza sahib çıxırlar. Bəs onda həlal sütçü uşaqlıqda döşündən əmdim anamın mən. Bəs bunlara borcum, bəs onda vəsiyyət, unudulsun mu vəsiyyət, tərk etsəm əgər min kərə nifrət, mənə nifrət. Ancaq bu şeiri də bir insanın varlığına, daşına, torpağına, havasına, suluna, gölünə, hər bir şeyə bu qədər aşıq olduğu və özünü onlara adadığını, həqqini yerinə yetirməyini biz bu şeirlərində, öz əsərlərində hiss edirik. Ancaq dənə-dənə düşüncəsini ya həqqində danışmaq çox zaman istəyir.
Çok sağ olun Şerife Var Hanım. olasınız. Mən Səadət Hanım bilirəm çox oldu. İcazə versəz bir dənə də şiirini oxumaq istəyirəm. Mümkün mü? Buyurun, buyurun. Ancaq dediyim kimi Tudeyçilər, yəni Hizb-i Tudəçilər çox əziyyət ediblər. O da yazılarında və rivayətlərdə, başqaların rivayətində bu bəllidir. O zamanki üniversite yurtdan atırlar, yəni olduğu yerdən, üniversitədən çox çətinliklər çəkir. Bəllidir ki, dil yarası vururlar, əziyyət edirlər və o zaman bu şeiri yazıbdır. Çünki qanadım od dayanan dəmdə bir anlıq, yox bu deyil, üzr istəyirəm. Bəli. Verib səadəti almışam fəlakəti mən. Bütün cəhanə, bütün cəhanda dəyişməm inan bu haləti mən. Sevinmə dərdimə, qovdum çıxanda yurdumdan, qapımdan it tək özüm eyş o istirahəti mən. Deyə fəlakəti mən vətənim üçün fəlakəti səadətlə dəyişmişəm və onunla da fəxr edirəm. Mənə indi işarəyə, kinayəli sözlərlə məni narahat eləyə bilməzsən. Uşaq da sanma məni, anlıram əlifbani, yəni imaları, işarələrdə zəkili olduğumu da deyir ki, mən zəkalı bir insanım da. Bu qədri bil qanıram hər kiçik işarəti mən, bacarsa düşmən əli qoy sinəmdə od qalasın, bütün cəhanı gəzib səslərəm ədaləti mən, gözüm elimdədir, düşmən sevinməsin bu qədər, yəni gözüm elimin üstündədir, səhən dağları tək gözlərəm nəhayəti mən. Vətənpərəsliyimdə inadlı bir yahiyam ki, bir dəqiqə dəyişməm, yuvamla cənnəti mən, sənindir meydan. Atın çap, nə qədr var qüvvən, təzərrü umma ki, ir salmışam mənaətimə. Mənaət burada biz alçaq nəfsilik deyərik da. Deyir, məndən zəlillik umma ki, mən sənə yalvarım ya sənə yanda baş əyim. Mən mənaəti, biz kişilik deyərik. Və ki, mən irsi çatıbdır mənə babalarımdan. Həmişə laylalarından yadımdadır anamın ki, satmıram qızıla, xəlq ilə şərafəti mən. Əcəldən olsa aman söylərəm yəqin bir gün, vəfalı xəlqimə axər bax hikayətimə. Deyir, əgər əcəl aman versə, dönəcəyəm xalqımın yana və bu başıma gələnləri, bu hikayələri onlarla danışacaq. Ruhu şad olsun. Çox sağ olasınız Profesör, Doktor, Xanım Səadət Kərimli və başqa dostlar ki, məni təhəmmül elədiniz, eşitdiniz. Hamınızdan təşəkkür edirəm. Təhəmmül nədir? Çox xoş oldu, çox öyrəndik, çox təşəkkür edirik olğun çıxışınız üçün. Sizin özünüz də dediyiniz kimi, ustadların fəaliyyəti o qədər geniş və dərindir ki, onların hərəsinə ayrı-ayrı 3 günlük, 1 həftəlik konferanslar qoyulmalıdır. Biz isə bir Zoom proqramı ilə çalışırıq ki, bir sadə bir təşkilat olaraq məvzuları qaldıraq, gerisi qalıb xalqın özünə. Biz istəyirik ki, bu mövzular qaldırılsın, bu isimlər Azərbaycanda yayılsın, hər kəs oxumağa başlasın. Mən şəxsən özüm Zəhdabin əsərlərini oxuyandan sonra çox dəyişdim. Sizin də dediyim, biz öz təşkilatımızda ki, adı Azərbaycan Aydınlar Ocağıdır, Azərbaycanın içində ziyalılar deyirlər. Kimdir ziyalı, kimdir aydın sualına çox müzakirə etdik. Yəni, kimdir bizim üçün ziyalı odur ki, tək o deyil ki, gedib bir universitet oxumuşdur, əlinə bir diploma almışdır. Zəhdabi kimi, ustadlarımız kimi, milli fəaldılar. Fədakarlıq edirlər, şəxsi zamanından fədakarlıq edirlər, xalqa xidmət edirlər, ana dilində yaşadırlar, öyrədirlər, öz mədəniyyətini təbliğ edirlər, xalqın dərdinə qalırlar, sosial-ictimai həyatda xalqla birlikdədirlər, xalqa işıqdırlar. Biz o canyanan insanları tanıtmaq istəyirik, onların yolunu yaşatmaq istəyirik. Bu mövzuda daha bir üstadımızı tanıdaq, onun haqqında danışaq. Və məruzəçimiz Elca xanım atalı olacaqdır, Stokholmda yaşayan kifayət qədər tanınmış ziyalımızdır ki, o da bizim ocağımızın təşkilatının üzvüdür. Təşkilatımızda alimlər var, yazıçılar var, musiqiçilər var, milli fəallar var. Onlardan biri də Elca xanımdır. Elca xanım özünü həmişə Asif Ata ocağının
evladı hesab edir, oranın yetirməsidir. Bilirsiniz ki, Asif Atanın öz fəlsəfəsi vardır, ayrıca bir fəlsəfə deməli, perspektivdir. Özü istəsə, qısaca ondan danışar. 16 ildir İsveçdə yaşayır, İsveç Krallığında və çox fəaldır, yəni sosial-iştimai fəaliyyətdə. Buna baxmayaraq ki, həm də deməli, eğitimçidir, pedagogdur. 32 kitabı yayınlanıbdır. Son dünən çıxdı, deyil mi, Elca xanım? 1-2-3 gün olaraq hamı sevindik. Siz kitabın adına diqqət edin. İran Hizbullah zindanında belə bir kitabdır. Od qoymuş, yəni Xomeyniyə də, rejimə də, hər birisinə. Ondan öncə də kitabları çox belə kəskin mövzular işləyən bir yazarımızdır. Tigranizm, Xocalıda, Nal Şəkilli mühasirə, Ənqa quşu ki, əslində deyir, uşaqlara həsr eləmişəm, amma mən ona bir resenziya yazmışam ki, elə yetkinlər də hələ çox düşünər və aylar o əsərdən. Kərküklülər, yalnız buraxılmış türklər və s. əsərləri vardır. Mənə isə ən çox xoş gedən odur ki, Elca xanım özünü verir xalqın arasına, gedir məsələn əskərlərlə görüşür Azərbaycanda, gedir Türkmenistana, Özbekistana, Türkiyəyə tez-tez gedir, xalqla görüşür və bu inteqrasiya, türk xalqlarının inteqrasiyasına xidmət edir. Mən belə insanları çox-çox sevirəm və sizin də tanımanızı istəyirəm, çünki mən aktiv, faal bir xalq istəyirəm. Buyurun Elca xanım, söz sizindir. Hər kəsi salamlayıram. Çox sağ olun Saadət xanım təqdimatı üçün. Bəli, fərəhliyəm, fərəhimi sizlərlə bölüşürəm. Bilirsiniz ki, ideya yazana qədər yazıçıya məxsusdur, amma kitab çıxdı, o daha səndən çıxır, yəni xalqa məxsusdur, oxucuya məxsusdur. Mən xomeynizm haqqında nə düşünmüşəmsə, taliyə yüklü məsələmiz, yəni belə deyim, 100-dən artıq güneyli zindanda yatmış kişidən, qadından müsahibə almışam. Bəziləri verməyib, əsərin sonunda da mən bunu qeyd etmişəm. Çünki deyib, onu danışanda, o hadisələri danışanda mən təkrar yaşayıram, onlara da başa düşürəm. Hər halda siz əsərin sonunda bunları da oxuyacaqsınız, hansı çətinliklərlə üzləşmişəm. Bunu yazanda istəmirəm bu haqda çox geniş danışım, amma mən ilə gəlir ki, mən bilsiz necədir, susanda elə bilirlər ki, o haqsızlıqla barışırsa, məhz ona görə o iddiayla bu əsəri işlədim. Saadət xanım, siz Ənqa quşu haqqında gözəl bir rəy yazmışdınız, xanım müəllimə də onu oxuyub, mən buradan da sizlərlə fərəhimi bölüşmək istəyirəm. Londonda, yəni ingilis dilli böyük bir nəşriyyat, Olimpiya nəşriyyatı dünən məktub göndərib. İki aydır əsəri yəni belə şey edirdilər, rəyə götürmüşdülər. Yüksək rəy verdilər, orijinal xarakterlər olduğunu dedilər. Yəni sizin o yazdığınız rəylə üst-üstə idi, ona görə də çox siz fərəhliyəm. Dostlar, bugünkü mövzumuz deməli, Səməd Behrəngidir. Mən Saadət xanıma da bayaq mesaj qoydum. 3 saat işlədim, gözəl bir esse alındı. Təəssüf ki, bir nöqtəni səhv basmaqla esse getdi. Amma beynimdə var, yəqin bir müddətdən sonra onu qaytara biləcəm və yenidən yazacağım. Çünki Səməd Behrəngi yaradıcılığını araşdırdım və gördüm ki, bu yöndə yazılmayıb. İndi biraz yaradıcılığa, Səməd Behrəngi yaradıcılığına nəzər salanda mən bütün bunları deyəcəm. Çalışacağım qısa danışım, yəni detalları deyim, çox geniş danışmayacağım. Səməd Behrəngi əslində müəllim, tərcüməçi, nasir, publisist, həm də İran uşaq ədəbiyyatının banisi sayılır. 39-cu ildə, 1939-cu ildə, iyun ayının 24-də Cənubi Azərbaycanda, bizim baş kəndimizdə saya bilərik, Təbriz şəhərində anadan olub, ibtidai təhsilini tərbiyyət məktəbində alıb, Təbriz pedaqoji texnikumunda təhsil alıb, sonra ingilis dili bölməsində, yenə deyilənə görə distans deyirik, indi biz qiyabi təhsilini davam elətdirib. Hələ öyrənci ikən fəal olub, Divar qəzetində, Xəndə, Gülüş adında qəzeti yəni yayımlayıb, belə deyək. Yəni, bundan sonra əmək fəaliyyətinə Azərşəhir, Tufarqan
məktəblərinin birində təhsil alıb. Çox qəribədir ki, pedagoji fəaliyyətinin detallarını əks etdirən bir çox hekayələri var. Onlardan biri, deməli, bu Güney Azərbaycan antologiyasında da çıxmış adət hekayəsidir. Bu mənim masaüstü kitabımda. Bilmirəm, neçənci dəfə oxumuşam, amma demək olar ki, təkrar-təkrar oxuyuram və hər dəfəndə oxuyanda elə bil ki, Güney Azərbaycana səyahət edirəm. Qeyd etdiyim kimi, müəllimlik, pedagoji fəaliyyəti olub qısa ömründə, çünki bilirsiniz ki, çox az yaşayıb, 60, deməli, 79-cu ildə, yoxsa biraz tarixləri mən səhv salıram, 67-ci ildə, 67-ci il olmalıdır. Deməli, 77-ci ildə səhv salıram, nəsə bu vəfat tarixini biraz mən qarışdırıram. Hər halda 28 yaşında vəfat edib, bunu da qeyd etməliyik xüsusi. Araçayında boğulduğunu deyirlər, yəni, bilmirəm, indi bu nə dərəcədə həqiqətdir, amma şah rejimi hər halda qəbul etmədi, şah rejimin qəbul etmədiyi bir şəxs idi. Və biz ki, burada qeyd etdim ki, İran uşaq ədəbiyyatının banisi sayılır. Nədən? Biz, deməli, Fərəh Pəhləvinin xatirələrindən də bu haqda geniş oxuya bilirik. Fərəh Pəhləvi deyir ki, İranda bir mədəni inqilab etmək fikrinə düşdüm, yəni mədəniyyəti genişləndirmək. Baxdıq, gördük ki, uşaq ədəbiyyatımız axsıyır, bu vaxta qədər İranda uşaq kitabxanası belə yoxdur. Və bundan sonra bunlar xüsusi geniş müsahibə elan edirlər və nəşr komitəsi yaranır. Bura çoxlu sayda uşaq ədəbiyyatı ilə bağlı uşaq teatrı, yəni əsərlər göndərilər, piyeslər göndərilər. Biz onları seçməyə başladıq komissiya ilə. Deməli, burada Səməd Behrənginin Balaca Qarabalığı da var idi. Bu münaqişə doğurdu, bu əsər münaqişə doğurdu. Çap etmək istəmirdilər. Solçu və komünistin yəni əsəri dediyiminə. Əsər deyir, oxuduq, çox gözəl idi və bundan sonra nəşrinə qərar verdik. Amma komissiya deyir, qorxurdu. Ona görə ki, bu şah rejiminə qarşıdır. Yəni, belə qəbul edirlər. Bəlkə önyargı burada yazarın yəni solçu olması idi, amma ümumi halda burada azadlıq mübarizəsi var idi. Yəni, belə bir rəy verilir. Və bundan sonra əsər çap olunur, bildiyiniz kimi, haradasa belə deyək ki, böyük bir partlayış olur, sonra İtaliyada xüsusi medala, mükafata layiq olunur və digər dillərə tərcümə olunur. Bundan başqa Səməd Behrənginin, mən deyərdim ki, müəllimlik, naşirlik və digər fəaliyyəti, ta ki, tərcüməçilikdən başqa, ən böyük xidməti Azərbaycan folklorunu toplamasıdır, ağızdan alıb yazıya köçürməsidir. Bunun üçün o kənd-kənd Güney Azərbaycanı gəzir və eyni zamanda fars dilində olan bizim o folklor nümunələrini belə Azərbaycan türkcəsinə çevirir və toplayır. Bir kitab adında toplayır, Bakıda bu Məhəbbət Nağılları adında da çıxıb gözlü kitabdır, belə bir kitabdır. Yəni bu, mən bunu Səməd Behrənginin həyatını oxuyanda Alman folklorşünasları, iki qardaş, həm əslində hüquqşünasdılar, Yakov və William qardaş, Grimm qardaşlarını xatırladım. Onların da belə bir fəaliyyəti olur, deməli, 19-cu əsrin ortalarında düşüb Almaniyanı kənd-kənd gəzirlər və folklor nümunələrini yığırlar. Əslində, müqayisə yersiz deyil. Onların bəlkə də biraz uzun ömürlü, 60-dan artıq yaşamaları, 65 yaşı filan gətirib onları Elmlər Akademiyasının üzvü olmaq səviyyəsinə çatdırır. Amma bizim böyük, yəni fədakar folkloşunasımız cəmi 28 il yaşayır, amma 28 illik həyatında demək olar ki, bir xət buraxır. Saadət xanım gözəl dedi, alimlər var, akademiklər var, əsərləri özlərindən də ağır, yəni çəki baxımından, amma xalqın içinə yeriyə bilməyiblər. Səməd Behrəngi isə qısa ömür yaşayıb.
Ama xalqın içində olub, xalqla birgə olub. Onun deməli o yazdıqları da, həm özünün yazdıqları, həm folkloru, folklorunda xalqın ruhu geniş şəkildə görünür. Düzdür, biz onu ən çox, yəni Səməd Behrəngi adı gələndə Qara balığı xatırladırıq. Amma ümumilikdə onun animal, yəni təbiətlə bağlı, əsasən heyvanlarla bağlı demək olar ki, əsərləri daha çoxdur. Tutaq ki, Ağsaqqal keçi. Ağsaqqal keçini mən deməli Grimm qardaşlarının Benmen musiqiçiləri var. Onunla müqayisə edərdim. Orada da bilirsiniz ki, atılmış qoca eşşəkdir, xoruzdur, itdi, pişikdi. Bunlar qocalıb sahiblərinə lazım deyillər. Və lazım olmayanda da özləri özlərini dolandırmalıdırlar ki, bundan sonraki ömürlərini yaşasınlar. O səhvki eyni zamanda bizim deməli müəllifin Ağsaqqal keçi əsərində də var. Nədən? Burada da yenə həmin obrazları görürük. Keçidi, itdi, xoruzdu, bir danadı. Bunlar da qoturtdu və sahiblərinə gərək deyillər, atılırlar. Bunlar təbiətin qoynunda həm sağalırlar, həm özlərini qoruyurlar. Çox qəribədir ki, mən yenə müqayisə edəcəm. Grimm qardaşlarının qəhrəmanlarına heykəl qoyulub, turistlərin çoxu da gəlib onu ziyarət edirlər. Amma bizim vətənimiz Güney Azərbaycan müstəqil olmadığı üçün bizim əsər qəhrəmanlarımız da demək olar ki, qədərincə xalq içərisində tanınmır. Yəni, xalqı əgər Qarabalığın heykəlini görərsə, taç Ağsaqqal keçinin heykəlini görərsə, gedib oxumalıdır, uşağına danışmalıdır. Yəni, belə də bu ədəbiyyat genişlənə bilər. Amma təəssüf ki, biz bunu görmürük. Qaldım. Bir neçə kəlmə Qarabalıq haqqında deyəcəm. Balaca Qarabalıq mən yazdığım essedə belə təhlil etdim. Cəmiyyət və insan, eyni zamanda nəsillər, Turgenevdən gəlmə, atalar və oğullar, həmişə cəmiyyətin, yəni zamanın problemi olan analar və qızlar silsiləsinə mən deyərdim ki, bu həm də gözəl bir töhfədir. Balaca Qarabalıq arxdan çıxmaq istəyir. Yəni ki, həmişə gördüyü bir yerdən böyük bir dünyaya atılmaq istəyir. Amma o dünyada onu nə gözləyir, o böyük dünyada? O xəyallarının dalıcadır. Amma bu xəyalda xülya yoxdur. Xəyal gerçəkləşə bilər, idraşa söykənir. Xülyada isə bir cəfəngiyyat var. Çox qəribədir ki, o özü xəyallarını idraşı ilə köklüyüb. Deyir ki, buradan başqa da bir dünya var. Nədən mən digər qoca balıqlar kimi burada çürüməliyəm, yeni bir dünyaya çıxmaq istəyirəm. Amma anası, yəni onun yaradan anası və digər ətrafındakılar buna olumsuz kimi baxırlar. Hər kəs ona qarşıdır. Yalnız bu balaca qara balığın özünə güvəni ona aparıb böyük dünyaya çıxarır. Arxı keçə bilir. Mən bilmirəm, zamanı alıb çox danışmaq istəmirəm. Əslində Səməd Behrəngi xüsusi bir mövzunu, xüsusi bir mövzudur. Bu nə dərəcədə öyrənilib, nə dərəcədə təbliğ olunub, əslində problem kimi qoyulmalıdır, aydınlaşdırılmalıdır. Bizim Güney Azərbaycanda indi biraz mümkünsüzdür bunları tədris etmək, tutaq ki, təbliğ etmək. Amma Quzey Azərbaycanda, bizim ki, müstəqil ölkəmiz, vətənimiz var, onların ədəbiyyatında nə dərəcədə təbliğ olunur? Mən xanım müəllimə ilə də, bəli, xanım müəllimə göstərir, mən ona da müraciət etmişdim. Yəqin ki, zaman qalarsa xanım müəllimə ilə lütfən söz verərsiniz, bir-iki kəlmə bu haqda desin. Çünki Quzey Azərbaycanda imkanlar böyükdür. Bəli, Azərbaycan. Ona görə də lazımdır ki, Güney Azərbaycan ədəbiyyatını biz təbliğ edək. Ədəbiyyat yalnız təsvir vasitəsi deyil. Ədəbiyyat milli kodu yerdir o şuur altına. Bax, bunu biz dərk etməliyik. Ədəbiyyat yalnız Ağsuda vaxta oxunmalı deyil. Ədəbiyyat hər tərəfli, necə deyim, millətin
günü fondunu əks elətdirir. Əsil ədəbiyyatdan söhbət gedir. Yəni, məddah ədəbiyyatı, mükafat üçün yazılmış bunlar deyil. Məsələn, Səməd Behrəngin yaratdığı ədəbiyyat, özünün yaratdığı ədəbiyyat və topladığı folklor nümunələri mən deyərdim ki, əbəssizdir. Ən çox da onun heyvanlarla, təbiətlə bağlı yazdığı əsərlər xüsusi tədqiqat mövzusu olmalıdır. Sadiyyat xanım, bilmirəm, bəlkə də çox danışdım, amma ümumi çox halda... sağ olun. Eloca xanım, çox sağ olun. Çox, məsələ çox danışmaqda deyil. Çox gözəl danışdınız. Çox təşəkkür edirəm. Xanım müəlliməyə də sözünü unutmasın, mütləq söz verəcəyəm. Əlbəttə ki, sizin dediyiniz kimi, məsələ o milli mentaliteti, o zehniyyatı deməli qarşısını almaq idi, onu xarab eləmək idi ki, həm istər güneydə, istər kuzeydə bizi Krılovu sırmaqdansa, elə Səməd Behrəngidən gətirsəydilər, millət öz üstadını tanıyardı və əsil deməli milli ünsürlərini daha dərk edərdi. Amma bunun qarşısını almaq istəmişdilər, məsələ də budur. İndən beləmiş aydınlıq olsun, indən beləmiş işıq olsun. Yəni, üzrəçdən bundan beləsi bizim çiynimizə düşür. Bəli, biz bəli. Bunu etməliyik, biz bu yolu açmalıyıq. Bəli. Bu var. Əlbəttə ki, Güneydə də bunu yazanlar canlı ilə, yəni canlı ortaya qoymaqla bu əsərləri ortaya qoyublar, bu fəaliyyəti aparıblar. Məsələ az yaşamaqda deyil, görürsünüz ki, məsələ kəmiyyətdədir, keyfiyyətdədir. Mikail Müşfiq də az yaşadı, amma ömürlük möhür qoydu. Səməd Behrəngi də, Asəf Zeynalı da. Asəf Zeynalı, ilk görüm, 2 il yaşayacağınız. Bəli, bəli. Amma böyük bir iş qoyub getdilər və millətin şuuruna işləyib getmiş oldular. Nə mutlu onlara, nə mutlu Şərifə xanıma ki, canlı şahidi olub, canlı ünsiyyətdə olub. Yəni, bunlar hamısı. Hər birimiz bunu daşımalıyıq və cəmiyyətimizə çatdırmalıyıq. Vaxtımız dar olduğu üçün və bizim deməli məruzəçilərimizin də başqa proqramlar olduğu üçün mən üzr istəyirəm ki, tələs belə söz indi vermirəm. Xanım müəllimə, sözünüzü unutmayın, mütləq verəcəyəm. Əlizə bəyə söz verək. Ustadlarımızdan söz açdıq. Ustadlarımızın siyasi çox böyükdür. Millətimizdə dahi insanlar çoxdur. Biz bu seslərdən proqramları davam etdirəcəyik. Önəmli odur ki, bu isimlərin ardını da xalq getirsin. Yəni, mütləq TV, radio proqramları, dərsliklərə salınsın, akademi səviyyəsində söhbətlər getsin, araşdırmalar aparsın, davamlı olsun bu işlər. Xalqın dilinin əzbəri olsun və bizə rus sitatları gətirməyin. Bizim yetərli incə aydınlarımız vardır. Bizə o lazımdır. Bizə milli təfəkkür lazımdır. Əlizə bəy, Ərdəbili xahiş edirəm indi öz məruzəsini başlasın. Əlizə bəy, Ərdəbili Stokholmda yaşayan milli fəalımızdır. Bu yaxınlarda da Azərbaycanda səfərdə olmuşdur. Xudafərindən bizə salamlar göndərmişdir. Bu terrorlar heç biri boşuna deyil. Yanır, İran rejimi yanır. Görür milli fəaliyyətimizi, görür. Ərizə bəy, buyurun, söz sizindir. Çox sağ olun, Səadət xanım. Umuram səsim yaxşı gəlir və görüntüdə problem yoxdur. Mən əslində Vahid bəy, mən çox sevdiyim hörmətli Vahid bəy qazi ilə danışmışdıq ki, bu proqramın haqqında və orada biz qərar qoymuşduq ki, üç mövzunun haqqında mən danışam. Ancaq indi mən görəm, birincinin haqqında kifayət qədər danışıldı, bir sərə şəxsiyyətlərin haqqında dostlarımız danışdı, Eldər bəy danışdı, Məhəmməd Rəza bəy danışdı, Şərifə xanım da danışdı, Elca xanım danışdı, hamısını mən dinlədim və sanıram ki, orada mən keçib bu ikinci, üçüncü mövzu biraz danışıq, biraz da elə bir dəyişiklik olsun, vaxtında sıxlığı, çünki vaxt azdır. Çünki o birinci mövzuda, o şəxsiyyətlərimizi tanımaq məsələ barəsində sadə icazə verir ki, mən bir şey işarəliyim. Bizim bir seri bir dənə fenomen var, elə bu da deyilən söhbətlərin hamısı deyilə bunun təsdiqidir ki, bir seri Güney Azərbaycanda şəxsiyyətlər Güney Azərbaycan dərdindən, sərindən kənarda başqa sahələrdə etibar qazanıblar, təcrübə qazanıblar və sonra Güney Azərbaycan məsələsinə gəldikdə bunlar o təcrübələrindən və etibarlarından istifadə ediblər.
Bunun bariz nümunəsi, əyanı nümunəsi elə Seyid Məhməd Hüseyn Şəhriyardır. Şəhriyar Fars şehrində, Fars ədəbiyyatında, Tehran mühitində, Tehran ədəbi mühitində, Tehran mədəni mühitində ərsiyə gəlmiş, tanınmış böyük bir şəxsiyyətidir. Birdən-birə bu yön döndərdi və Azərbaycan ədəbiyyatı Azərbaycan şehrinə üz gətirdi və orada da bir dünya siması oldu, bir dünya markası oldu və həm etibarını orada qazandığını və həm də təcrübəsini bu yolda bu millətimizə ərməğan elədi. Ondan əlavə, əlbəttə mən deyim ki, bu qeyri-adi bir şey deyil. Məsələn, bizim bir çox ziyalılarımız var deyilə, Quzey Azərbaycanda da, məsələn, Əhməd Ağayev, Əli Bəy Hüseynzadə, Əhməd Əmir Rəsulzadə, bunlar o öz inkişaf dövrlərini başqa sahələrdə keçiriblər və bu başqa sahələrdə, hətta İrancılıq zəminində bunlar, məsələn, siyasətlə tanış olublar, fəlsəfə ilə tanış olublar, ədəbiyyatla, jurnalistika ilə. Bəli, sonra bunlar həyatlarının müəyyən bir dövründə Azərbaycan Cumhuriyyətinə, türkçülüyə, Türkiyə Cumhuriyyətinə öz o qazandıqları etibar və təcrübələrini onun ixtiyarına qoyublar. Bu silsilədən Güney Azərbaycana gəldikdə bir çox isimlər, dostlar burada adlarını apardılar. Doktor Məhəmməd Hüseyn Sədiq adı yeri olaraq adı gəldi bura və Doktor Cavad Heyətin adı gəldi burada. Doktor Cavadın heyətinin haqqında mən çox söz deyə bilirəm. Mənim bir yazım var. O vaxt ki, Doktor Cavad Heyətə bu İranlı kommunistlər tərəfindən hücum gəlmişdi. Orada mən bir yazı yazdım. Gördüm, başlığı da bu idi ki, bir Əli Ağa Vahidin bir misrəyini orada götürdüm. Gördüm öz yarımı biganə adımdan çıxdı. Yəni bu aşiqana bir misrə ilə mən Cavad Heyəti yad elədim. Və həqiqətən, eyni halda Varlıq Tərkisinin 20 illiyinə münasibəti ilə mən bir yazı yazmışam. Və orada mən işarə eləmişəm ki, necə ki Rus yazıçıları, Rus alimləri, hamısı deyir ki, biz Gogolun şenelinin altından çıxmışıq və Quzey Azərbaycanda hamı deyir ki, yəni qələm əhli, deyir ki, biz Mirzə Cəlilin poçt qutusunun içindən çıxmışıq. Biz güneylilər də iftiharla deyə bilirik ki, əlimizi sinəmizə vurub deyə bilirik ki, biz də Doktor Cavad Heyətin varlıq məktəbindən çıxmışıq. Yəni bu qədər bu məsələ önəmlidir, böyükdür. Ancaq Doktor Cavad Heyət də işarələdiyim kimi, Məhəmməd Rza sevdiyi, mənim sevgili qardaşım Doktor Məhəmməd Rza Heyətin dediyi kimi, o da İran elmi sahəsində, tibb elmi sahəsində, İran coğrafiyasında atasının, özünün, öz aristokrat ailəsinin qazandığı etibar və Türkiyədə kəsb elədiyi türk dili haqqında əhatəsindən istifadə edib, gəldi biz küneylər üçün bir məktəb yaratdı və çox sevindirici olaraq, o vaxt biz uşaqdıq, biz inqilabçıydıq və biz bunu bəyənməyidik ki, orada belə çox belə siyasətdən uzaq, elminən filandan ancaq bir sonra baxdıq ki, burada böyük bir fikir vardı. Bilirsiniz, əlan bugünləri Batı dünyasında ən siyasi yer, hər siz qazet yaşıyorsunuz, onun ən siyasi yeri onun kültür yeridir. Və bizim də ən siyasi yerimiz elə Doktor Cavad Heyətin başladığı bu açdığı cığır və bu kültür cığırı idi. Və o da elə ən böyük siyasi şəxsiyyətimiz də o idi. Mən də burada dediyim kimi istəmirəm bu mövzuda dostlar danışıblar. Mən o mövzudan çıxmaq başqa yerə getmək istəyirəm. Vəllə deyərdim ki, o Doktor Cavad Heyətin dediyi sözlər, siyasi söhbətlər ki, deyibdi. Onlar hamısı həqiqətən tarixə düşməli qızıl hərflərlə bizim siyasət tariximizə yazılmalı. Nəinki özü istəmirdi. Özü deyir ki, mənə siyasət deməyin, mənə lider deməyim, mənə rəhbər deməyim, aqsaqqal deyim, çünki aqsaqqalla kimsə paxıllıq eləməz, kimsə onun üstədə mənim üzərimə qalxmaz və o da mənə təhlükəsizlik problemi törətməz. Bu bundan, qalan şəxsiyyətlərimizin də haqqında, bax, məsələn, siz təsəvvür edin ki, məsələn, bir dənə Rıza Bərahəni kimi bir adam. Rıza Bərahəni İran ədəbiyyatının bu Belinskisi idi. Təsəvvür edin, ən Quzey Azərbaycanda Belinski, Azərbaycanlı yolu idi. Bütün Rus ədəbiyyatını, Rus ədəbiyyat tarixini araşdırmış, araya qoymuş bir dənə böyük avtoriter, elə necə ki, kimya elmlərində Dmitri Mendeleyev var idi və bu da ədəbiyyatın Belinskisi yolu idi. Sonra birdən-birə bu dönəydi, dedik mən Azərbaycanlıyam. Azərbaycan ədəbiyyatından, Azərbaycan mədəniyyətindən danışmağa başladı. Rıza Bərahəni o cür bir şəxsiyyət idi. Başqa şəxsiyyətlərdən ki, adını biləyəm ki, mütləq işləsə işitməyibdir, Piruz Xanlıdır. Piruz Xanlı Təbrizli bir aristokrat ailə evladıdır. Məndən sanırım bir iki yaş böyükdür.
Və Pirus Hanlı arxitektur oxuyubdur Londonda. Və bu Los Angeles'də öz həyat yoldaşı Betty Blair, Amerikanın həyat yoldaşı Betty Blair'in yaşaydı. O dövrdə bu jurnal çıxartdı, Azərbaycan International. Bu, o dövrdə 10 min abunəsi var idi. Bütün BMT'nin hər bir tağında bu tapmaq olardı. Dünyanın bütün xarici işlər nazirliklərinin hamısının müxtəlif o orqanlarında, dairələrində bu var idi. Dünyanın bütün jurnalların hamısında var idi. O zaman New York Times, Washington Post hamısı Azərbaycan haqqında qaynaq kimi bu Azərbaycan internasionalı verildi və büyünün özündə də ən böyük ingilis dilli qaynaq Azərbaycan mədəniyyəti, tarixi haqqında, hətta Güneyin haqqında bir çox materiallar var orada. İngilis dilində elə həmin Azərbaycan internasionalın bu arxividir, qalibdəqə.azari.com. Ondan əlavə orada Əbülfəz Bahadırı var idi. O da çox o zamanlar rol oynadı və başqaları. Bir çoxlarını səbirləm ki, bunların hamısının ortaq məsələsi başqa bir sahədə, coğrafiyada və başqa bir alanda qazandığı etibarları və təcrübələri və ha belə Azərbaycan yolunda sərf eləməkdir, Azərbaycana ərmağan etməkdir, Güneyli Quzeyli və o cümlədən sol kəsimlərdən mən adınızı gətirməliyəm. Sol ideolojiyası, indisə kommunist olsun, sosialist olsun, marxist necə adlandırırsınız, bunlar heç biri Azərbaycanın, türkçülüyün qulluğunda olan bir fikirlər deyirlər və Quzey Azərbaycanda məhv olmağına yönəlmiş uzun müddət bir ideoloji yoxlar. Ancaq bununla belə Güneylilərin içində bu sol təşkilatlarda ta 1990-a qədər, ta meydan hərəkatı Quzey Azərbaycanda silah hərəkatı başlayana qədər onlar var idilər, faal idilər. Onlar da deyə bilərəm ki, adlarını gətirmədən bir çoxun adlarını bilirsiniz. Onlar da elə qazandıqları təcrübədən, elmdən, bilimdən bunlar istifadə eləyiblər. Bu Quzeyli Güneyli Azərbaycanın qulluğunda, yəni bu da elə həmin zümrədəndir. Bu Dr. Məhəmməd Təqi Zehtabı haqqında hörmətli sevimli Şərifə xanım Cəfər danışdı. Elə o da o zümrədəndir və bir çoxları. Bu bir dənə bir fenomendir. Qalanlarına da işarə elədim. Mövzudan bu yəni bu birinci bir bölmədən mən çıxım. İkinci bir məsələ və hətta üçüncü bir məsələ Quzey Azərbaycanın güneydə təsiri, yəni Quzey Azərbaycanın özünün var olması. Biz mən özüm 83-cü ildə ilk dəfə Azərbaycan Cümhuriyyəti ilə qarşılaşanda Bakıda özümü görəndə birdən-birə baxdım gördüm ki, burada bir dənə rəsmi ideologiya vardı. Bu kommunist ideologiyasıdır. Bir dənə də din var, İslam dinidir. Bir dənə də burada gizli bir dənə aşkı məmnu, bir dənə bir gizli bir din var. O da güney inamdır, güneyə sevgidir, güneyə məhəbbətdir. Güneyə istəkdir, güney arzusudur. Güneyə öz itilmiş, öz məfqud olmuş yarısı kimi, parası kimi baxandır. Mən sizi inandırım ki, ta uzun müddət mən özümdə utanmışam ki, bunun güneydə bunun qarşılığı yoxdur. İndi deyəcəyim ta nə vaxta kimi. Və bu da o zamanlar bizə deyilənləri biz elə bilirdik ki, bəzən də iqraqdır, bəzən də şirdirmişdi. Əslində qonaqpərverdi. Məsələn, məni Əlirziyə görə bunlar istəyirlə deyələr ki, bizim elə incimə, narahat olma, evi yox, qürbətdəsən, atan anan buradadır, cavan uşaq kimisən, düşübsən bura, ancaq elə sən bizim evladımızsan, sən bizim millətimizsən filan, sən bəlkə mənim şəxsim özümə. Sonra baxdım ki, o tərsinədir. O zaman insanlar bu aşkı məmnunun bir çoxunu bəyan eləyə bilməmişlər. O zaman insanlar hər şey deməmişlər, hər adam deməmiş. Sonra biz Doktor Cavad Heyətin kitabında oxuduq ki, əhəm üç nəsil arxaya geçsək, hər üç Bakılıdan biri Güneyli və əsasən Ərdəbillidir. Biz bunu onun vaxtında bilmiyorduk. Ancaq bizim eşitdiyimiz, duyduğumuz bundan azdır. Deməli, bir çox adamda qorxuymuş, kommunist rejimindən qorxusunda bu aşkı məmnunu bəyan etməmiş. Güneyə gəldikdə bu məsələ. Ancaq mən sizə deyim ki, bir dənə mən İranın Xarici İşlər Nazirliyinin bir jurnalı vardı, Məcəlli Bərrəsi, Məsali Asiyamiyano, Qafqaz. Orta Asiya və Qafqazın sorunlarını araşdıran, məsələlərini araşdıran jurnal İran Xarici İşlər Nazirliyi çıxardı. Orada bir məqalə vardı 90-cı illərin əvvəlində. Yazmışdı ki, Tacikistanın haqqında idi. Yazmışdı, bütün Tacikistanda bir dənə mahnı yoxdur ki, bütün Tacikistan onu sevsin. Yəni, bu Tacikistanın bu əldə qəyirmə, qondarma bir sistem olduğuna işarə eləmişdi. Dedim ki, burada cürəbəcür etniklər var, cürəbəcür inamlar var və filan və burada ortaq bir şey yoxdur. Onda mən yadıma saldım, gördüm ki,
Bizdə tərsin olaraq, bizdə quzeyli güneyli bir dənə mahnı yoxdur, bir dənə aşıq havası yoxdur, bir dənə bayatı yoxdur ki, bir dənə atalar sözü yoxdur ki, hər iki tayda olmasın. Ola bilər Ərdəbillə Urmiyan arasında fərq olsun. Yəni Ərdəbillə Bakın arasında, Ərdəbillə Gəncə arasında mən fərq görməmişəm. Yəni bu olsa da fərqlər lokaldır. Yəni Ərdəbillə ilə Urmiyan arasında xədə fərq var. Ərdəbillə məsələn Lənkəran arasında mümkün deyə bilər fərq ola. Yəni Ərdəbillə Dərbəndin arasında o qədər fərq ola bilər. Ancaq bu böyük bir coğrafiyada bir dənə kültürel bir dənə mədəniyyət birliyi vardı. Həmin məsələ biz bunu mən görəydim. Yəni dedim ya bu onun qarşılığında yəni dedik ki burada Quzey Azərbaycanda Azərbaycan Sovet Sosialist Respublikasında bir dənə güney sevgisi vardı. Cənubi Azərbaycan o vaxt deyildi biz güney deyirik. Sevgisi vardı. Mən onun qarşılığı belə görüm yox. Məsələn bizdə də bizim ailəmizdə neçə nəsil 4 nəsil Məktubadı görübdü. 4 nəsil Arşimalarını görübdü. Nəsillərlə Köroğlu'nun qulasıblar ya Leyli Məcnun operasından qulasıblar və Rəşid Öfdoğu dinləyirlər. Bunlar hamısı, yəni bu ortaq dəyərlərdir, bu vardır. Ancaq yenə də nəcr olsa olsun, o aşkı məmnu ki, o tayda vardı Güneyə qarşı, onun qarşılığı bu tayda o dərəcədə, o hiddətlə, o ehtirasla yoxdur. Sonra bu məsələ 1990-cı illərin ərəfəsində, 80-ci illərin axırında Meydan Hərəkatı və Quzeydə İstiqlal Hərəkatı başlayanda, Sovetlər İttifaqının laxlamağına başlayanda biz gördük ki, aha, Güneydə də bu yaranmaqdadır. Və onda mən sonradan indi bu bir seri etapların üstündən də kronologiyadan getməyəm, bir seri məsələlərin üstündən atlanıyam. Sonra mən başa düşdüm ki, bu Güneydə də varmış, ancaq burada həqiqətən aşkı məmnun olmuş. Yəni dilə gəlməyən böyük. Niyə? Çünki cəmaat qorxuymuş ki, o tayda Allahsızlar hakim idilər, komünistlər hakim idilər və Ruslar hakim idilər. Və əgər bir nəfər Ərdəbildə, Təbrizdə, Urmiyədə, Zəncanda desəydi, Bakıdan, Gəncədən, Dərbətdən, Borçaldan, Lənkərandan, Şuşadan danışsaydı, onda bu Allahsızlarla, Ruslarla və komünistlərlə həmrəliyə müttəhəm ola bilərdi. Ona görə bu politis korrekt dövrdü, siyasi olaraq bu düzgün dövrdü, ona görə çoxları təqiyyə elədilər. Yəni, rəhbərlər onu söz demədilər. Ancaq o vaxt ki, Quzey Azərbaycanın üstündən bu komünist damğası, Allahsız damğası və Rus damğası götürüldü. Güneydə inanılmaz bir dənə elə onun, o Quzeydə olan güneyçiliyin qarşısı bir quzeyçilik yarandı. Bunun da səbəblərini mən sizə, yəni sübutlarını sizə mən çoxunu deyə bilirəm. Rəhmətli Həsən Ədəmirçi ilə mən müsahibə eləmişəm. O detalları ilə deyir ki, nə cür bu orada musiqi məktəbi açanda Üzeyir'in musiqi nəzəriyyəsi kitabını gətirirlər, Kirəlb basından Gecə Gündüz bunu oturuyorlar, özü şagirdləri Əlbər basına çevirirlər və bunu yayırlar və qalan məsələlərə baxsız görsünüz, bir yenə yəni bu günləri indi biz ən qədər bizim musiqisimiz var Güneydə, hamısı Bakıda təhsil edibdir. Quzey Azərbaycanda olan musiqi məktəbinin, Üzeyir məktəbinin hamısı yetirməsidirlər və s. bunu indi biləcəksiniz. Burada bir dənə indi üçüncü məsələyə mən işarə eləmək istəyirəm bu söhbətin və sonuncu qismətinə. O da bundan ibarətdir ki, burada bir əyən biz səkdə əmələ gəldi. Burada bir fasilə əmələ gəldi. O da bu idi ki, Quzey Azərbaycanda 90-cı il əvvəllərində bizim torpaqlarımız getdi. Bizim ərazimiz işgal oldu və onda da Güneydə bu milli qurur zədələndi. İndi deməyəm ki, aradan getdi, zədələndi. Ona bir harasa bir xal düşdü. Və bildiyiniz kimi o bizim prezident İlham Əliyev dediyi o vilayət mollası, İranın hansısa vilayət mollası, o mənim yerim bildiyiniz kimi bu Seyid Həsən Amilidir, mənim Ərdəbilli, Ərdəbilli İmam Cüməsi. Onun dəfələrlə siz bu söhbətləri eşidirsiniz ki, o danışıqlarına deyib ki, Azərbaycan bacarığı yoxdur, savaşandır, iradəsi yoxdur, ordusu yoxdur. Bunları eşidirsiniz bu söhbətlərdə və təhqir elədi Azərbaycanın o tali bu tali Azərbaycanın qururun, iradəsinin və milli kimliyini. O mənada bizim 2020-ci ilin 27 sentyabrından başlayıb və həmin ilin 10 noyabrında bitən 44 günlük zəfərlə bitən müharibə o məsələlərlə götürdü. Nəticədə bu günləri, yəni biz bir dənə Azərbaycanla
söhbətimi xilasəsini bir iki cümlədə xilas eləsəm. Deməli, ilk növbədə biz görürük ki, Quzey Azərbaycanda bir dənə güneçlik var, İslam dininə bərabər, böyük bir ideologiya, böyük bir sevgi, böyük bir, hətta Kamilist dövründə bunun ifadələrini görürük, istər Bəxtiyar Vahabzadənin dilindən, istər Süleyman Rüstəmin dilindən, istər sadə Slavi əhalinin Şəhriyarı sevmək baxımından ya Rubabə Muradoviya etdiyi insanların hörməti baxımından və s. və s. Və sonra da bunun əyanı, daha da açıq bir formasını görürük, bunun güneydə yaranmağını görürük, güneydə bunun xal düşməyi görürük, torpaqların getməklə, milli uğrunu zədələnməklə və 2002-ci il, 20-ci ilin noyabr ayının 10-da nəhayət Şuşanın azad olmağı ilə indi Sədar xanım işarələdi, mən son bir az zaman, bir 5-10 gün bundan qabaq Şuşada olmuşam, mən Ardanda olmuşam, Xudafərində olmuşam. Bu özü başqa bir mövzu deyirlər, daxil olmaq lazımdır. Ancaq bunların, bu yerlərin azad olmağı ilə bərabər o milli qurur da bərpa oldu. Özünə qayıtdı bizim insanlarımız və bu günləri həm Quzeydə və həm Güneydə həqiqətən Azərbaycan yeni bir Azərbaycandır. Yəni bu günləri 10 noyabrdan qabaq olan Azərbaycan istər Güneydə, istər Quzeydə başqa bir varlıqdır. Demiyəm ki, dünyada da belədir. Ya, mən hələ orasına varid olmaq istəmiyəm ki, dünyanın özündə böyünləri Azərbaycanı, yəni Türkiyə ilə birliyində, Orta Asiya ilə birliyində və xüsusilə bunun ikisinin arasında, yəni bir yandan Türkiyə böyük bir ekonomi, böyük bir ordu, böyük bir mədəniyyət, bir yandan Orta Asiya və onların ortasında olan və onların köprüsü olan Azərbaycan böyünləri həqiqətən bir strateji mövqeydədir və hər iki tərəfdən də, həm Orta Asiyadan, həm Türkiyədən göz bəbəyi kimi hesab olunur və göz bəbəyi kimi qorunur. Güneydən də biz Azərbaycan Cumhuriyyətinə belə baxıyor. Çox sağ olun dəvət üçün. Sanıram ki, mən kifayət qədər vaxtdan istifadə elədim və hətta inanıram ki, vaxtdan artıdan danışam Səadət xanım. Var olasın bütün təşəbbüslər üçün, gördüyünüz fəaliyyətlər üçün sizə uğurlar diləyirəm. Çox sağ olun. Biz teşekkür ederiz değerli Elisa Bey. Çok sağ olun. Bəli, bunun adı Milli Oyanış. Çok istediler, öldürsünler, öldürebilmediler. İndi mən vaxt itirmədən sözü vermək istəyirəm. Daha bir güneyli soydaşımıza, deməli Duman Bey Radmehirə, o da İsveçdə yaşayır. 25 ilə yaxındır ki, Güney Azərbaycan milli hərəkatında aktiv insandır. Vaxt ikən Güney Azərbaycan öğrenci hərəkatının liderlərindən olmuşdur. Azov qurucularından, təşkilatının qurucularından olmuşdur. 2008-ci ildə tutuqlandıqdan bir müddət tutuqlanmışdır və bir müddət həbsdə qalmışdır. 2010-cu ildə vətəni tərk etmək məcburiyyətində qalmışdır və İsveçə siyasi mühacir kimi gəlmişdir. Yeni Qamov partiyasının qurucularından olub, İnsan Haqları Təşkilatı Ahrazın qurucularından olub, İsveçin Batı Yotaland əyalət seçkilərində İsveç Mərkəz Partiyası tərəfindən aday idi. Bu son, bilirsiniz ki, 2022-ci ilin payızında İsveçdə seçkilər oldu, siyasi seçkilər aktiv iştirak etdi və burada deməli, Center Partiyi deyilər, Mərkəz Partiyasının, yəni siyasi aktiv bir insandır, partiya üzvüdür və mühəndisdir, Volvo şirkətində proje müdürüdür. Mən indi istəyirəm ki, belə bir aktiv milli fəalımıza yəni söz verək və görəsiniz ki, onun düşüncələri nədir? Yeni nəsil bu deməli, belə davam edəcək ki, o yaxşı təmsil edir, onu demək istəyirəm. Duman bəy, buyurun. Çox sağ olun, Səadət xanım. Hər kəsə salam deyirəm və öz növbəmdə də Azərbaycan Cumhuriyyətinin səfirliyinə olan saldırını, terror saldırısını qınayıram. Şəhidimizə rəhmət və yaralılara da səhhət diləyirəm. Mən o qədər dostlarımız gözəl danışır ki, mən indi biraz bu gözəl atmosferdən çıxıb reallıqlara tərəf gətirmək istəyirəm sözü. Hər zaman mən elə quzeyli vətəndaşlarımızdan danışanda çalışıram ki, daha çox bu güneyə olan o həsrət baxışıdır, xalq, umum xalq arasında olan həsrətli baxışı, o ehsasat dolu, atifə dolu baxışı biraz reallıqlara tərəf gətirəm.
və özəlliklə bu nə qədər ki, bu atifə yaxşıdır umum xalq tərəfindən, özəlliklə akademisyenlər arasında, siyasətlər arasında Güneyin vəziyyətini başa düşmək üçün real bir baxış lazımdır ki, zamanında eləyə bilsin ki, Quzeyli qardaşlarımız da Güneyin yanında olsunlar və popülizmdən uzaq real siyasətə dəstək olsunlar. Ona görə də bugünkü danışığımın mövzusunu aktuel olaraq bugün İranda etirazlar vardı, onu seçmişəm. Baxın, İranda hər zaman etirazlar olubdur. 44 il İran İslam Cumhuriyyəti dönəmində zaman-zaman etirazlar olubdur. Amma bu səfər 5 aydır ki, bir etirazlar ayaqdadır, davam edir və bugünlər bugün səngisə də, amma zihinlərdə hələ də o aktuallığını saxlayır. Bunun genişliyinə, qapsamlığına və daha doğrusu itliyinə baxdığımızda demək olar ki, umum təhlilçilərin nəzərində bu İran İslam Cumhuriyyəti rejiminin düşüşünə bir başlanışdır. Ona görə də belə bir sual yaranır biz Azərbaycanlılarda və qıraqda olan dildaşlarımızda, vətəndaşlarımızda ki, əcəba bu rejim düşərsə, İranda bir köhlü dəyişiklik olursa, Güney Azərbaycanın taleyi necə olacaq? Orada İranda yaşayan türklərin taleyi nə olacaq? Hara çatacaq? Həqlərini əldə edə biləcəklər ya yox? Mən bunun üstündə biraz durmaq istəyirəm, bunu biraz reallıqlara dayanaraq ehtimalları danışmaq istəyirəm. Baxın, tale dediyimizdə bizim üç alternativ söz konusudur. Birisi budur ki, indiki sistem, yəni autoriter Fars kimliyinə dayanan İran mərkəz dövləti bu qədərlə mərkəziyyətçi olaraq davam eləyər, amma başqa bir paltarda, başqa bir libasla. Ola bilər ki, İran demokrat cumhuriyyəti olsun, amma etniklərin, qeyri-fars milliyyətlərin haqlarına gəldikdə həmin sistem davam eləsin. Bir alternativ bu. Üçüncü alternativ ikincidən qabaq. Üçüncü alternativ budur ki, İran dağılsın və milliyyətlər də öz istiqlalına qovuşsunlar. Bunun arasında biz bir teyfdən danışa bilərik. Federalizm ola bilər, sadəcə ana dilinin öyrətimi ola bilər və yaxud ana dilinin ana dildə təhsil ola bilər və bunu da deyə bilərik ki, iyalətlərə bölünüb, iyalətlərin içində daxili idarəçiliyə sahib ola bilər ki, buna da deyirik federalizm. İndi mənim özəlliklə duracağım qonu bu teyf üzərindədir. Biz nə qədər həqlərimizi əldə eləyə bilərik, çünki daha doğrusu istiqlal başqa bir mövzudur. Onun ayrı parametləri var, oraya girsək biraz çətin olar və birinci mövzu da hər halda, birinci alternativ də hər halda demək olar ki, bu günləri ehtimallara baxdığımızda İranın müxtəlif etnikləri arasında milli oyanışa baxdığımızda sürəcin, sistemin belə davam etməsi haradasa qeyri-mümkündür. Amma biz İran türkləri olaraq, Güney Azərbaycanlılar olaraq nə qədər eləyə biləcək ki, haqlarımızı əldə eləyək? O teyfdən nə qədərini özümüzə kəsib götürə biləcək, gələcək? Buna görə bunu yaxşı anlamaq üçün icazə verin, mən İran İslam İnqilabından bir misal gətirim. Onunla müqayisədə mətləbi daha yaxşı yetirmək olar. Baxın, İran inqilabında üç əsas fikir var idi. Biri demokratlar idi, birisi solçular idi və birisi də dinçilər idi. Və milli oyanış, milliyyətçilik xalqlar arasında indiyə görə çox zəif və bəzən də sol ideolojisinin altında idi. Yəni, Kürtlərdə, Bəluslarda, Ərəblərdə, Türkmənlərdə demək olar ki, millətçilər həmən solçular idilər. Fəqət biraz milli istəkləri də var idi. Nə oldu sonuzda? Xırdalıqlara girməsək, sonuzda makro baxanda belə oldu. Bir karizmatik dini lider çıxdı ortaya Xümeyni adında və şiə ideoloji əsasında bu eləyə bildi
İran xalqının çoxunluğunu səfərbər eləsin və hökuməti təsbit etdikdən sonra başladı naraziləri biçməyə. Bu səfərbər elədikləri kimlər idi? Çoxunluqda farslar və biz türklər. Onlar için məzhəbləri Şii. Ondan sonra başladılar Kürdistanı biçdilər, Ərəbləri biçdilər, Bəlüçləri biçdilər, ondan sonra Türkmən səhranı biçdilər və İran indiki halına gəldi. İndi bu dəqiqə biz baxdığımızda ortada bir karizmatik lider yoxdur. Müddəilər vardı, amma xalq arasında bir o qədər bunu mənimsəyən yoxdur. Məsələn, keçmiş şahın, İranın keçmiş şahının oğlu bugünlər müddəilərdən birisidir. Amma son gəlişmələrə baxdığımızda görürük ki, İran içində bir o qədər də bunun mənimsəyən olmadı. İdeolojiyə gəldikdə təbiiyyətən o cür, o şəkildə qapsamlı bir ideoloji yoxdur İranda bugünlər üçün. Bütün yəni daha çoxunluq sayılan xalqı birləşdirsin. Amma ciddi bir alternativ var buna. O da İrançılıq. Farsların içində və asimilə olmuş qeyri-fars millətlər arasında. Və buradadır ki, bizim tutumumuz, yəni türklərin tutumu çox təyin edici olur. Bunu deyə bilərik ki, İranda ən çox asimili olan xalq da elə türklərdir. İranda demək olar 40% farslardır, İran cəmiyyətinin 40% farslardır, haradasa 40%-ı da türklərdir. Bu türklərdən müxtəlif ustanlarda yaşayırlar. Amma sadəcə 10 milyon ta 12 milyonu Azərbaycan adı daşıyan ustanlarda yaşayır. Şərqi Azərbaycan, Qərbi Azərbaycan, Zəncan və Ərdəbil ustanlarında. Bunun dışında ayrı türklər var İranda. Şərqi Xurasan türkləri var, İranın mərkəzində Qaşqaylar var. İranın daha ortasında demək olar ki, Xələc türkləri vardı. Və bunlarda da milli oyanış bəlli dərəcədədir. Yəni, bəlli dərəcədə dediyimdə biraz buna bağlıdır ki, gedişat necə olmalıdır ta ki, bunların o oyanış səviyyəsi həm çoxalsın, həm də milli mənafi uğrunda ortaya çıxsın. Burası ən kilitdir İranda, İranın gələcəyində. Çünki əgər bu türklərin çoxunluğu mərkəzə tərəf axsalar, eynən İran inqilabında, keçmiş inqilabında baş verənlər təkrar olma ehtimalı var. Amma bu türklərin çoxunluğu İran qeyri-fars milliyyətlər cəbhəsinə tərəf axa bilsə, onda demək olar ki, mərkəzi fişara qoyub, baskı gətirib və haqları əldə etmək imkanı var. Amma bu günləri buna əsas maneələr nədir? Güney Azərbaycan Milli Hərəkatının vəziyyətinə baxdığımızda bu haqları daha yetərli, daha demək, qapsamlı şəkildə əldə etmək maneələri bundan ibarətdir. Birisi, saydığım kimi, milli oyanışdır. Milli oyanış türklər arasında nə qədər dərindir? Və aya o qədər dərindir ki, özlərini İranlı bilirlər, hətta belə fars dilini oxumaq və davam etmək, yəni indiki İranı mənimsəmək qədər özlərini İranlı bilirlər, yaxud özlərini Azərbaycanlı bilirlər o tərəfdən, yaxud bunların içində İranlı bilirlər, Azərbaycanlı və Türk bilirlər belə bir hibrid içində və haqlarını əldə etmək istəyirlər. Əsas buradır. Bunun dərəcəsi bu günləri bizə sabahlar təyin edici olacaq. Birisi budur. İkincisi, həmən milli oyanışı çoxaltmaq, dərinləşdirmək və eyni zamanda zamanı gəldiyində səfərbər etmək üçün bizim partiyalar lazımdır. Bizim partiya gücümüzdə təəssüflər olsun ki, limitlidir bu günlər. İkinci maniə də budur. Üçüncü maniə milli təşkilatlar arasında, milli partiyalar arasında milli partiyalarla xalq arasında bağların nə dərəcədə olmasıdır. Belə ki, milli təşkilatlar nə qədər xalqın gündəliyini
itərən, xalqın gündəliyində olan müşküllərdən danışırlar. Biz də təəssüflər olsun ki, bunda da limitli bir vəziyyətimiz olubdur, məhdud bir vəziyyətimiz olubdur. Bizdə milli hərəkətin içində olan partiyalarımız daha çox dil haqqında, tarix haqqında və siyasətlə məşğuluqlar. Amma bu siyasətin içində məişət olmayıb. Bu günləri özünü az görən İran türkü partiyaların, Güney Azərbaycan partiyalarında özünü əks etdirilmiş görmür, öz istəklərini görmür. Bu da demək olar ki, manələrin birisi. Bir ayrı manə də var, biraz yuxarı qalsanda. Biz bu haqları əldə etməyimiz üçün lazımdır ki, İran qeyri-fars milliyyətləri ilə də birləşək. Bu birləşmədə o qədər rahat deyil. Çünki İranda illər boyu asimilasyon davam etdiyi halda bu xalqları da bir-birinə saldırmaqda bir siyasət yürüdülübdür. Elə ki, xalqların hamısının bir-birinə müşkülləri var. Su müşkülləri var, bir-birinə torpaq müşkülləri var və s. Və bizə gəldikdə əsas məsələ ki, səbəb olur, biz qeyri-fars milliyyətlərlə birləşə bilməyək, yəni bu günəcədən daha tutarlı bir birləşmə olmayıbdır. Budur ki, Kürt təşkilatları silahlıdır və Kürt təşkilatlarının bizim torpaqlara, Qərbi Azərbaycan torpaqlarına iddiaları var. Və bu da səbəb olur ki, həm gərsək olaraq, həm də İran rejimi tərəfindən şişirdilmiş bir halda xalqı hər bir gələcəkdən, yəni Cumhur İslamı olmadan bir gələcəkdən qorxutsunlar. Bu da manələrin birisidir ki, qoymur bu birlik yerinə gedə və haqları güc birliyində biz əldə edə bilək. Xülasə edəyim söhbətlərimi. Biz İranın gələcəyində bu etirazların sonunda bir köhlü dəyişiklik olursa, hüquqlarımızı əldə etmək üçün, daha çox əldə etmək üçün bir gərək güclü partiyalarımız olsun. Bu partiyalarımızın söyləmi xalqı öz içinə çəkə bilən, xalqı səfərbər eləyə bilən bir söyləmlər olsun. Və üçüncüsü budur ki, biz ayrı xalqlarla, qeyri-fars xalqlarla oturub danışmağı və müşküllərimizi həll eləməyi başarıq. Ümidvaram ki, bunları eləyə bilək, əldə eləyək və Güney Azərbaycan üçün bu yaranacaq fürsətdə yaxşı bir pay almış olaq. Çox sağ olun dinlədiyiniz üçün, təşəkkürlər. Çox təşəkkür edirik, dəyərli Duman bəy, olğun təhliliniz üçün və çəkinmədən öz görüşünüzü ortaya qoymaq üçün reallıq necə görürsünüz onu. Çünki bu mövzular çox tartışılır və nə yazıqlar olsun ki, kim göz görüşünü ortaya qoyur, təhqirə məruz qalır. Ona görə də bu da bir önəmli faktordur. Bunu da nəzərimə almalıq ki, bu zərbə vurur, zərər vurur milli hərəkata. Bütün maneələri aşıracaq dərəcədə güclü bir xalqıq biz. Kuzey də gücləndikcə, milli ordumuzun da gücünü hər kəs görür. Hər maniyəni aşıracaq qüvvədəyik. Milli partiyalarımız, siyasi partiyalarımız da yaranmışdır. Daha da çox yaransın. Hətta bunun da söhbəti gedir ki, niyə yaranır, çox yaranır, vardır. Nə qədər çox olsa o qədər yaxşıdır. Az deyildir. 40 minin üstündə 50 milyon deyənlər var ki, güneydə sırf Azərbaycan türkü var. Yəni ki, 10 dənə parti bir şey deyil. Ola bilər, çox olsun. Yetər ki, aralarında bir konsensus olsun. Burada iki ayrılıcıq var. Biri deyir, federalizm olsun. Biri deyir, bir qismi deyir, tam istiqlal, niyə federalizm yolu ilə, madəm onlar federalizm başarsa, onlar ki, demokratiyə anlayışı yoxdur, onlar ki, istəmirlər, qardaşlıq, əməkdaşlıq başarmırlar, iyrənc fars rejimi, bunlarla nə federalizm ola bilər. Yəni, burada ayrılıq var, savaşırlar, bir konsensusa gələ bilmirlər. Bu konsensusa gələ bildiyimiz gün biz İranı qalib gəlmişik. Mənim şəxsən, mənim özümün görüşüm budur. Tək ki, bu partiyalarımızın özündə, bu milli şura, bu birləşməyi, ortaq məkrəcə gəlməyi başarsınlar. Mən öz fikrimi çox üzr istəyirəm, izin almadan irəli sürdüm. Mövzumuz bugün hər tərəfli reallığa baxmaq idi, hər tərəfli perspektivlərə baxmaq idi.
Mən çox yenə də təşəkkür edirəm ki, Duman bəy, siz çəkinmədən öz mövqeyinizi ortaya qoydunuz. Çünki kimi soruşursam mövqeyini hələ-mələm ortaya qoymaq istəmir. Amma millətin gerçəkləri duymağa ehtiyacı vardır. Orada 16 yaşında, 17 yaşında gənclər edam olunurlar. Yəni bu rejim o qədər iyrənc bir rejimdir ki, qadın kişi bilməz, gənc uşaq bilməz, yaşlı bilməz, amansızdır. Amansız bir rejimdir. Bir milli platforma yaranmalıdır ki, onun da üzərində işləyirlər. Aydınlarımız var ki, deyir manifesto yaz, belə bir milli platforma qururlar. İnşallah ki, keçici milli hökumət də yaranmışdır və hətta parlamento yaranmaq üzərədir. Bunlar hamısı səs çoxunluğu ilə, xalqın da səsini, rəyini almaqla bir yerə gələrik. Mən indi burada